43, 44, 45. derslerini keçəcəyik. Bugün sizinlə bitkilər aləmi tamamilə yekunlaşdırıb uşaqlar. Keçən dəfə biz sizinlə yadınızdadırsa, bir ləpərlər sinifinin zambaqlar fəsiləsində bəzi məsələlər demişdim qeyd eləyəcəyik. Onları qeyd eləyərik. Daha sonra bakteriyalar haqqında bugün danışmayacağım uşaqlar. Çünki bakteriyalar keçən ildə, yəni keçən deyəndəki təqvim ilinin keçən ildə, ilin əvvəlində biz sizinlə bakteriyaları tam müzakirəyə qutarmışdıq uşaqlar. 7-ci sinifdə də bakteriyalara nə əlavə olunur? Onların qidalanma üsulları, tənəffüs üsulları isə bütün bunların hamısını biz sizinlə bir mövzunun içərisində müzakirə etmişdik. Ona görə bakteriyalara qayıtmayacağım. Amma göbələklər və şibələr haqqında bugün danışacağıq və bir də təbii ki çatdırsaq bir hüceyrəli qidalı heyvanlar haqqında bugün sizinlə danışmağa çalışacağıq. Ona görə də ilk olaraq deməli biz sizinlə başlayaq. Daha doğrusu bir ləpərlər sinifinin zambaqlar fəsiləsi haqqında müəyyən məlumatlarımızı təkrarlayaq. Ondan sonra deməli keçək yeni mövzumuza. Zambaqlar fəsiləsi haqqında siz artıq deməli belədiyyətdə öyrənmisiniz uşaqlar, orta məktəbdə öyrənmisiniz və bilirsiniz ki, zambaqlar fəsiləsinin xüsusiyyətləri hansılaydı? Onların çiçək formu nə cür yazılırdı? Ç6, deməli Y6 və D1 yazılır. Düzdür uşaqlar? Bəs nə üçün zambaqlar fəsiləsində məhz Ç ilə yazılır uşaqlar? Niyə orada məsələn ləçəyə bənzər belədiyyətdə çiçək hissəcikləri olsa da, amma biz onu Ç ilə işarə edirik. Sizcə nə üçün belədir? Bəs çiçəyin sadə səyyanlığı idi. Ancaq yarpaqcıqlarla təşkil olunmuşdur. Bəli, tamamilə doğrudur uşaqlar. Biz yəni BDT çiçək yanlığı sadə olduqda, məsələn bu taxıllarda da belə düzdür uşaqlar, biz orada da kəsə yarpağından və ya da kələçəklərdən danışmırdıq. Biz çiçək yanlığı sadə olduqda, orada artıq nə ilə işarə edirik? Biz onu Ç ilə işarə edirik və yarpaqçıqlar haqqında danışırıq. Artıq BDT ləçəklər haqqında danışmırıq. Burada gördüyünüz deməli müxtəlif BDT bir ləpəli bitkilərdir, zambaqlar fəsiləsinə aid olan və bunlar gördüyünüz kimi uşaqlar nə cür bitkilərdir, gövdə hansı gövdə şəkil dəyişməsi var? Soğanaqlar. Bunlar soğanaqlardır, bu gördüklərinizin hamısı soğanaqlardır uşaqlar. Və burada siz yarpaq damarlanmasının qövs varı olduğunu görə bilərsiniz, məsələn bax bu bitkidə qövs varı yarpaq damarlanmasını görə bilərsiniz. Burada isə o paralel yarpaq damarlanması. Da danışa bilərsiniz, tamamilə doğrudur. Yəni gördüyünüz kimi uşaqlar, burada gövdə ümumiyyətlə tamamilə şəklini dəyişmişdir və nə şəklini almışdır? Nə deyirik biz buna? Dipcik deyirdik. Yadınızda mı uşaqlar? Dipcik deyirdik. Bəli. Şəklini dəyişmişdir. Kısa gövdəsiydi mən. Ondan kısa gövdəsi. Bəli, çox qısalmış gövdə var idi orada, şəkil dəyişmiş. Yəni burada bax bu yerin üstündəki bu hissələrdə siz heç birini gövdədən danışmayacaqsınız uşaqlar. Onun gövdəsi buradakı dipcikdə tamamlandı. Aydın mı? Və üzərində nə var idi? Üzərində şəkli dəyişmiş pulcuqlu şəkilli yarpaqlar var idi. Yadınızdadırsa, onların bir qismi quruyurdu və xaricdən əhatəliyə müdafiə eləyirdi soğanağın daxilini. Daxildəkilər ətləşirdi, yəni özündə ehtiyat qida maddələri toplayırdı və deməli, həmin ehtiyat qida maddələrinin hesabına yadınızdadırsa, orta yarpaqçıqların arasında, yəni ətli yarpaqların arasında yaşıl-yaşıl tumurcuqlar var idi uşaqlar, yadınıza gəlir mi? Həmin tumurcuqlardan da əsl yarpaqlar inkişaf eləyirdi, daha sonra çiçək zoğları inkişaf eləyirdi, yadınızdadırsa və bu çiçək zoğlarda, çiçək zoğlarının nəticəsində bir ki, özünün deməli, çiçəklərini açırdı, meyvəsini və toxumunu verirdi və ondan sonra yerüstü hissəsi neynirdi? Yerüstü hissəsi məhv olub gedir, düzdür uşaqlar. Və deməli, yayda, daha doğrusu qışda qalan, yəni çoxillik olan onun məhz aşağıdakı soğanaq hissəsidir. İndi gəlin, baxın, deməli, bu şəkilə baxaq uşaqlar sizinlə. Bu, inci çiçəyidir. İnci çiçəyində biz artıq sizinlə soğanaqdan yox, nədən danışıq uşaqlar? İnci çiçəyində artıq köçümçov gövdədən danışıq. Və köçümçov gövdədən danışırıqsa, bu demək ki, bir ləpəli bitkilərdə gövdə şəkil dəyişməsi həm köçümçov ola bilər, həm də nə ola bilər? Soğanaqlar. Əsasən bunlarda hansı kök sistemdir uşaqlar? Sısaqlar. Saçaqlı. Daha doğrusu biz yadınızdadırsa bunların içərisindən bir hansı bitkini fərqləndirmişdi uşaqlar? Qarğa gözünü fərqləndirmişdi, yadınızdadır uşaqlar? Qarğa gözü bitkisini fərqləndirmişdi və nə demişdi onun haqqında? Demişdi onun çöv gövdəsi var, lakin bir ləpərlərdən fərqli olaraq yarpaq damarları Torvarı. Bəli, tamamilə doğrudur. Lakin torvar yarpaq damarlanması olmasına baxmayaraq,
Yəni, məsələn, o xarici görünüşünə görə əslində, məsələn, nanə kimi, yəni gicikən kimi iki ləpəli bitkiləri xatırladı. Düzdürmü uşaqlar? Yəni kökümsovu var, üstə gəl bir də torbarı yarpaq damarlanması var. Amma ləpə yarpaqlarına da baxırıq və görürük ki, onun nəyi var? Onun sadəcə olaraq, belə deyək ki, bir ləpə yarpağı vardır toxumda, ona görə də o bir ləpəlilərə aid olacaq. Gördüyünüz kimi uşaqlar, bu inci çiçəyinin nəyidir? İnci çiçəyinin sadə, salxım çiçək qrupudur. Amma məsələn, siz soğanda hansı çiçək qrupundan danışa bilərsiniz? Soğanda sadə çiçək qrupundan danışırdıq. Tamamilə doğrudur. Sadə çiçək yerləşən çiçəklər varmı uşaqlar? Tək-tək yerləşən çiçəklər. Lale. Tək-tək yerləşən çiçəklər də var idi. Bəli. Və onlar deməli, yəni zambaqların böyük əksəriyyəti deməli tək-tək yerləşən çiçəklər mavidir. Amma yəni zambaq dediyimiz uşaqlar bu belə deyək də yəni burada da soğan və s. bunlar da zambaq fəsiləsinə aiddir. Amma sırf zambaq bitkisinin özündən danışıram mən ki, onların əksəriyyəti belə deyək də tək çiçək açan bitkilərdir. Və siz burada gilə meyvələr görürsünüz uşaqlar. İnci çiçəyinin zəhərli gilə meyvələrini görürsünüz. Amma eyni zamanda burada qutucuq meyvələrini danışa bilərsiniz. Bu ikisini isə biz sizinlə fərqləndirdik uşaqlar. Yadınızda olsa dedik ki, bunlar soğanaq yox, artıq nədir uşaqlar? Bunlar artıq soğanaq yumrulardır. Yumrular. Yəni bunlar belə deyək də müəyyən hissədən baxırsan ki, nə oxşuyur? Gövdə yumrusuna oxşuyur. Daxili quruluşunda isə həm gövdə yumrusuna oxşarlıq vardır inşallah, həm də soğanağa oxşarlıq vardır. Onun görə biz bunları soğanaq yumruları deyirik. Və soğanaq yumruları hansı bitkilərdə rast gəlmişdik? Zəfəran, gladiolus. Zəfəranda. Tamamilə zəfəranda və gladiolusda biz bunlara rast gəlmişdik. Çiçək qrupunu burdan artıq sizinlə yazmış inşallah. Daha doğrusu çiçək formunu C6Y6Y1. Burada siz baxın, burada əgər meyvənin alt hissəsində bu hissədə yarpaqçıqlar yoxdursa, biz artıq sizinlə konkret olaraq sadə çiçək yağlığı haqqında danışa bilirik. Qövsüvarı yarpaq damarlanmasını yəqin köysü inci çiçəyidir bu. Bu isə nədir uşaqlar? Lalə bitkisidir. Hər birimizin sevimlisi olan lalə bitkisidir. Bu da onun qutucuq meyvəsidir. Demək belə, bir ləpəllədə hansı kök yaxşı inkişaf etmiş uşaqlar? Əsas kök. Bir ləpəllədə ləpə yarpağı hansı funksiyanı yerinə yetirib? Ehtiyat qida maddələrini saxlamaq. Saxlamaq yoxsa ki, ötürmək. Ötürmək. Ehtiyat qida maddəsi adətən nəyə yaxın yerləşir? Endospermə yaxın yerləşir. Yəni endospermlə rüşeyimin arasında yerləşir ləpə yarpağı. Ki, endospermlə alsın, neynəsin? Endospermlə alsın, rüşeymə ötürsün. Yəni bir sözlə fikirləşsəniz, inşallah görərsiniz ki, özündə BDT, həmin ləpə yarpaqları özündə ehtiyat qida maddəsi hazırlamasa da, toplamasa da, amma yenə də rüşeymə BDT ötürməklə sanki rüşeymin qidalanmasını neynəmiş oldu, təmin etmiş oldu. Yəni, bir növ o əsl yarpaqların funksiyasını bu şəkildə yerinə getirmiş oldu. Aydın mı uşaqlar? Və bir ləpələrdə meristem toxuması əsasən harada yerləşir dedik? Ona da meristemlər. Əsasən, buğum aralarının dibində yerləşirdi və bu cür böyüməyə, biz nə cür böyümə deyirik uşaqlar? Bu cür böyüməyə interkalyar böyümə deyirdik. Deməli, bir ləpəllərə aid olan xüsusiyyətləri hansılar idi? Deməli, bu oldu saçaqlı kök sistemi. Bir də nə uşaqlar, yarpaqlarında əsasən paralel və ya qövsüvari damarlanma olur. Gövdə kambinin hesabına böyümüş uşaqlar, yəni burada kambi yoxdur. Bizim bildiyimiz həmin o kambi burada artıq yoxdur. Vegetativ orqanlar taxıllar fəsiləsində bədiyyəti hansılar idi? Taxıllar fəsiləsinin kökü var, gövdəsi var. Təbii ki, uşaqlar küləş gövdəsi var idi. Zambaq fəsiləsində deməli, nədən danışırdı uşaqlar? Kökümsov gövdədən danışırdıq, soğanaqlardan danışırdıq, yadınızdadırsa. Deməli, buğumarlarla böyümədən danışırdıq. Paralel yarpaq damarlanması deməli, hər ikisində rast gəlmək mümkündür. Paralel yarpaq damarlanmasına, qövsüvari yarpaq damarlanmasına əsasən biz zambaq fəsiləsində rast gəlirik və s. Yəni, deməli, burada bu da belə. Və indi burada belə bir məsələ qoyulub uşaqlar. Deyir ki, paxlanlarda bitişik erkəkçiliklərin sayı x olarsa, xaç çiçəklərdə də uzun erkəkçiliklərin sayı y olarsa, x minus y-in fərqi nədir? Necə tapdın? Mən 5-dir, x 9-dur, y minus 5. Aha. 9 minus 4. Uzun erkəkçilərin sayı neçə dənə idi? 4 dənə idi. Onun görə 9-dan nə çıxdıq? 9-dan 5-i çıxdıq və tapdıq ki, bu sayı nədir? 4-dür. Və ona görə də gəlin elə burada üzərində yazaq və bunu sizinlə həm də göstərmiş olaq. Bir dəqiqə onu qoşum.
İkinci məsələyə baxın, şu ona qədər. Oldu 9. Oldu neçə? Bu oldu 4. Bu da oldu 9 minus 4. Bərabər 5. Boru şəkilli çiçəklərdir. Mən günə baxan səbətində 700 ədəd uşaqlar. Dinci şəkilli çiçəklər isə 300 ədəd isə yumurtalıq sayı nə qədər olacaq? 700. Uşaqlar? Boru şəkilli çiçəklərin sayını bərabər. Çünki ancaq boru şəkilli yumurtalıq. Tamamilə doğru. Ama dinci şəkilli doğru. Çiçək kimi, əgər çiçək səbətində 200 çiçək olan bitkilər varsa, çiçəklərdirsə daha doğrusu, bunlar nə uşaqlar? Bunlar da ancaq cinsiyyət orqanları bu şəkildə məyyən. Bəli, tamamilə doğrudur. Dilci şəkildə çiçəklərsə burada hansı funksiyanı yerinə yetirir? Həşəratları cəlb etmək. Həşəratları cəlb etmək funksiyasını yerinə yetirir. Və belə bir məsələyə baxan uşaqlar deyir ki, paxlalarda cüt ləçəklərin sayı 360-dır. Yelkən sayı x-dir, avar sayı y-dir, qayıqçıq sayı z-dir. Y plus z bölünsün x qədər ləçək və kəsə yapağını hansı fəsil nümunələrində saymaq olar? 360 demək cüt lələk varsa uşaqlar. Cüt lələklər də hansılardır burada? Mən iki kız. Qayıqçıq. Aha. Qayıq. 360-ı neçə bölsək biz çiçəklərin sayını taparıq uşaqlar? 2-yə. 2-yə bölərik. 4-ə qayıqçıq. 5-ə. Nəyə böldük? 4-ə. 4-ə böldük. 4-ə bəldə. 4-ə. Yəni yelkən 2 dənə olar. Avar bir dənə, qayıqçı bir dənə. Çünki uşaqlar, burada qayıqçıq bir dənədir, amma neçə dənə ləçəkdən ibarətdir? Bəli, 2 dənə. 2 ləçəkdir. Amma bizə qayıqçıq sanki. İşinə diqqətli olun. Baxın, burada cüt deyir, amma nə bitişik demir, nə də sərbəst demir. Düzdür uşaqlar? Deməli, biz sizinlə burada nəyə götürəcəyik? Həm avarların sayını götürəcəyik. X də uşaqlar. Həm də qayıqçığın. Həm də qarşı sayını götürsək, bu da 2x olacaq. Düzdür uşaqlar. Bərabər də 4x. 4x bərabərdir. Nə? 360-da, yəni o zaman 4-ə bölürük. 90 dənə çiçək var. 90. 4 bərabər tapdıq ki, neçə dənə çiçək var? 90 dənə çiçək. Düzdür uşaqlar. İndi baxaq. 90 çiçəkdə neçə dənə yelkən olacaq uşaqlar? 90 dənə. 90 dənə də yelkən olacaq. Avar sayı nə qədər olacaq? 90-ı bölürük. 180 dənə. 180 nə? 180 avarsayı olacaq. Qayıqçıq nə qədər olacaq? 90. Qayıqçıqın sayı olacaq 90 dənə. Düzdür uşaqlar? İndi baxırıq. Y plus Z. Yəni nə oldu? 180. 90. Üstə gəldi daha doğrusu. 90. Bölünsü neçə oldu? 90. 90. Bərabər neçə olacaq? 270. Bölünsü nə? 3. Və deyir ki, bu qədər kasa yarpağı hansı fəsillərin nümayəndələrində saymaq olar? Bu qədər kasa yarpağı nə var? Dambaqlar. Dambaqlarda 3 idi uşaqlar. Biz burada nəyə düzgün hesablıq? O zaman gəlin belə yetə uşaqlar. Biz sizinə burada qayıqçığı görünür ki, cüt götürəcəyik. Bunu nə yazacaq? 180 yazıq. Çünki K 3 ilə işarə elədiyimiz hansısa bir fəsilə var idi uşaqlar. Xeyr. O zaman qayıqçıqdakı ləçəklərin sayını. Qayıqçığı bütövbətə götürməyəcək, qayıqçıqdakı ləçəklərin sayını götürür. O zaman nə olur? 360 bölünsün olacaq, düzdür mü uşaqlar? 360 bölünsün 90, bu bərabər də 4. Və bu qədər kəsə yapağı hansı fəsildə idi? K-dı. Qayıqçığı 90 götürməli idi. Nəyi? Qayıqçığı. Qayıqçığı mı? Görünür ki, onu götürəndə, o cür götürəndə neyin ədik? O cür qayıqçıqdakı ləçəklər yazmalıdır indi məni bura. Belədiyyətdə, yelkən, avar, qayıqçıqdakı ləçəklərin sayını yazmalıdır indi məni bura. Ona görə də gəlin bunu düzəldək. Çünki bu cür olanda məsələmiz düzgün alınmır. Və deməli, görürsünüz mü? Orada üçlə biz heç biri axır qeyd eləməmişik, heç birini düzdür mü? Qayıqçıq ləçəklər gəlməyəcək bura. Ləçəkləri yazsaq düzə alınırmı uşaqlar? O zaman düzə alınır. Düzdür mü? 360, yəni qayıqçıq desək, mən sizə tamamilə razıyam. O zaman biz onu 90 götürmək. Belə olanda 270 olacaq, 270-də 90-a bölükdə 3 olacaq. 3 nəsə biz heç bir fəsiləni qeyd eləməmişik. Ona görə də qayıqçıq ləçəkləri yazsaq, o daha doğru olacaq. Belə, uşaqlar, o mövzuda sizin suallarınız varsa, buyurun o suallar cavablarına, sonra keçək yeni mövzuya. Buyurun.
Mənim Dəniz Zeynalzadə deyir ki, mənə qəbul edə bilərsiniz. Eləyirəm. Aha. Dəniz, qoşula bildin qızım? Bəli, mənimlə sağ olun, qoşuldum. Buyur. O zaman başlayaq yeni mövzumuz aşağılığa və biz bugündən sizinlə artıq BDT göbələklər aləmi haqqında gəlin danışaq. Göbələklər aləmi və ilk olaraq papaqlı göbələklər haqqında danışacaq. Bu da tapmacalar qoymuşam inşallah. Tapmacaları istəsəniz sonra videonuzu fırladarsınız və oradan deməli cavablarını taparsınız. Yəni, belə deyək də tapmacaları özüm yazmışam sizin üçün. Həydi, qonur yapaq üstündə dayanıbdır bir kişi, təkcə bir ayağı var, yoxdur heç kəsdə işi. Çox maraqlı biridir, onu tanımayan yox, başında papağı var, ayaqda çəkməsi yox. Nə oldu? Göbələk oldu. Baxçaların, bağların, nağıllı kitabların sevimli bəzəyidir. Bu da qırmızı göbələk, qırmızı baş göbələk. Qırmızı papaq ilə, qırmızı papaq ilə papağı ortaq yanı, xalları ilə fərqlənər, amma onun papağı. Bu qırmızı baş mı olacaq, yoxsa ki... Milçək qram mı olacaq? Milçək qram mənim, milçək qram. Çünki xalları qram. Bəli, hər birimizin sevimli göbələkdir. Əslində biz onu kitablarda filan çox sevirik, uşaqlarda, nağıllarda filan onu çəkmək. Amma zəhərlidir. Zəhərlidir. Meşəyə getdim, tülkü tutdum, qulağını kəstim. Tülkü qulağını. Tülkü qulağını. Olacaq. Sizdən uşaqlar göbələklər haqqında bugün danışacaq. Haqqında danışarkən ilk olaraq onların hüceyrə quruluşu haqqında sizindən danışacaq uşaqlar. İlk olaraq hüceyrə quruluşu haqqında danışacaq. Çünki bu günləri müəyyənləşdirəcəyimiz bəzi məsələlər var ki, onları nə üçün bitkilərdən ayırırıq və ya ki, nə üçün heyvanlardan ayırırıq. Çünki bilirsiniz ki, onların bitkilərlə də, heyvanlarla da ortaq və fərqli xüsusiyyətləri vardır. Düzüm uşaqlar. İlk növbədə hardan başlayırsalar? Göbələklər, baxın burada nəyi var uşaqlar gördüyünüz kimi hüceyrədə? Nüvəsi var. Düzüm uşaqlar. Ona görə göbələklər domen olaraq hansı canlılara aid olacaq? Eukaryotlara aid olacaqlar. Və baxaq, burada bir vakuolun olması onları nəyə yaxınlaşdırır uşaqlar? Bitkilərə. Tamamilə doğrudur. Bitkilərə yaxınlaşdırır. Sitoplazmasını, daha doğrusu sitoplazmanın olması, endoplazmatik şəbəkənin olması, ribosomların olması, plazmatik membranın olması, mitoxondriya olması, heyvanlar. Nə də heyvanlarda. Yox, bunlar. Bunlar bitkilərdə də var. Eyni zamanda heyvanlarda da var. Aydınmı uşaqlar? Buna görə nə bitkilərə oxşamırlar, nə də heyvanlara oxşamırlar. Amma uşaqlar, qılafda burada xarici qatını qeyd eləməmişəm. Amma qılafın xarici qatı bunlarda nə adlanır? Hüceyrə. Hüceyrə divarı. Bu xüsusiyyətinə görə nə oxşuyor? Bu xüsusiyyətinə görə bitkilərə bənzəyir. Bitkilərə. Niyə? Vakuolun olması və hüceyrə divarının olmasına görə bitkilərə bənzər. Düzdür mü uşaqlar? Qida maddəsinin glikogen şəklində olması da onu heyvanlara oxşadır. Bəli, heyvanlara olması isə onu bitkilərdə nə edir? Bitkilərdə nişastadır olmasında, amma heyvanda göbələklərdə nişastadır. Tamamilə doğru. Plastidlərin olmadığına görə bitkilərdən fərqlənir. Plastidlərin də olmamasına görə o bitkilərdən nə inşallah? Bitkilərdən tamamilə bitkilərdən olmalı plastidlər. Bəli. Və o zaman biz sizinlə nə inşallah? Biz sizinlə burada deməli artıq belə bir cədvəl qoymuşuq və o cədvələ əsasən müəyyənləşdirik. Deməli bitkilərlə və heyvanlarla oxşar cəhətləri nələrdir? Bunu biraz yuxarı çəkin ki, sizə oxumaq daha rahat olsun. Bitkilərlə oxşar cəhətlər nələr düşünür? Ehtiyat qida maddəsi, daha doğrusu fərqli cəhətlərdir. Bitkilərdə ehtiyat qida maddəsi nişastadır. Göbələklərdə isə nə düşünürlər? Glikogen. Hüceyrə divarı selulozadan təşkil olunmuşdur. Hüceyrə divarı göbələklərdə xitindən təşkil olunmuşdur. Qidalanma bitkilərdə avtotrofdur. Göbələklərdə isə nədir? Heterotrof. Göbələklər yeganə aləmdir ki, sadəcə olaraq biri qidalanma tipinə sahibdir. Bəli, yerdə qalan hamısının, nəyi var uşaqlar? Yerdə qalan hamısının avtotrof və bəzilərində hətta miksotrof qidalanma üsulları vardır. Bəli. Uşaqlar. Hətta biz sizinlə avtotrofun bir növü olan xematrofdan, bakteriyalarda, xematrofdan da danışmışdır. Uşaqlar. Yalnız bakteriyalarda. Burada isə ancaq heterotrof qidalanmadan danışacaq. Düzdür, heterotrof qidalanmanın iki forması var uşaqlar. Bunlarda saprofit qidalanma var, bir də
uşaqlar. Amma bütün hallarda bu heterotrof qidalanmadır. Yəni bunların bircə dənə də olsa nümayəndəsi yoxdur ki, o özü özünə üzvi maddə hazırlaya bilsin, qeyri üzvi maddələrdən. Ona görə də biz bunlar deyirik ki, dəniz idi deyəndə səhvləmincə düzdürmü? Ya duyğu idi, dəniz idi danışan. Ki bunlar məhz yeganə belə deyək də şöbədirlər ki, daha doğrusu aləmdirlər ki, ancaq bir qidalanma üsulu bunlarda vardır. Və bu sadaladıqlarımız uşaqlar, belə deyək də ehtiyat qida maddəsinin glikogen olması, hüceyrə divarının xitin olması, qidalanmanın yalnız heterotrof yolla olması göbələkləri bitkilərdən ayırır və onları heyvanlara yaxınlaşdırır. Əgər biz sizinə göbələklərin təsnifat sisteminə baxsaq uşaqlar, təsnifat sistemi onlarda bitkilərdə olduğu kimdir. Yəni nədir? Aləm, aləmdən sonra nə gəlirdi? Şöbə, düzdürmü uşaqlar? Şöbə, sinif, sıra, sinif. Sonra nəydi? Fəsilə, cins, sıra, fəsilə, cins. Və eyni ilə göbələklərdə təsnifat vahidləri bitkilərdə olduğu kimdir. Nəyə görə? Çünki deməli onlar BDT xarici görünüşlərinə görə, hər qeyri-məhdud böyümələrinə görə, bitkilərə daha çox bənzədiklərinə görə biz onu hara deyildik, bitkilərə aid edildik əvvələ. Daha sonra isə alimlər araşdırmalar aparlar və görürlər ki, əslində göbələklərin heyvanlara oxşar xüsusiyyətləri bitkilərdən heç də az deyildir. Ona görə onlar bitkilərdən nə ayrılır, nə heyvanlara aid eləmirlər, nə bitkilərə aid eləmirlər və onları ayrıca bir aləm olaraq qeyd edirlər. Və indi sizinlə gəlin baxaq, deməli, göbələklərin heyvanlarla yaxın olan xüsusiyyətinə, daha doğrusu heyvanlardan fərqli olan bitkilərə yaxın olan xüsusiyyətlərini. Göbələklərdə böyümə necədir uşaqlar? Bitkilərdə olduğu kimi qeyri-məhdud. Heyvanlarda isə böyümə məhduddur. Biz müəyyən bir boya qədər çatırıq, ondan sonra nə edəmir uşaqlar? Ondan sonra böyümürük. Amma bitkilər isə bol budaq ataraq, boyları çox qalxmasa da uşaqlar, amma yanları doğru şaxını ömür boyunu inirlər, böyüyürlər. Göbələklərdə hüceyrə divarı vardır. Heyvanlarda yoxdur. Sporlarla çoxalma bitkilərdə, deməli göbələklərdə olduğu kimi, daha doğrusu bitkilərə yaxınlaşdırır. Amma sporlarla çoxalmaya görə heyvanlardan nə edir? Yoxdur. Yoxdur. Bəli uşaqlar, sizinlə bir haşiyəyə çıxmaq istəyirəm. Burada görsən bir sual yarana bilər ki, heyvanlarda ümumiyyətlə sporlarla çoxalma yoxdurmu? Heyvanların siz malaria paraziti haqqında yəqin ki, eşitmişsiniz uşaqlar. Amız yəqin bilirsiniz malaria paraziti. Bəli. Bax, bu malaria paraziti sporlular tipinə aiddir. Əslində, bu canlıların, yəni bu heyvanların həyatında spor əmələ gətirmə mərhələsi vardır uşaqlar. Ona görə belə götürənlər əslində biz deyə bilər ki, heyvanlar aləmində də sporlarla çoxalma var, bildirmi? Amma müasir təsnifatda sporlar da bir hüceyrələrə aid uşaqlar. Bir hüceyrələrin bir tipidir sporlar tipi. Müasir təsnifatda, beynəlxalq təsnifatda siz bizim təsnifatlara, deməli bizdə təsnifat vahid sisteminə görə ancaq nədir uşaqlar? 4 dənə aləm var. Bunlar hansıdır? Bakteriyalar, göbələklər, bitkilər və heyvanlar. Amma beynəlxalq təsnifatı götürsəz uşaqlar, müasir qəbul olunan beynəlxalq təsnifatı götürsəz, orada bir protista aləmi var. Yəni, deməli, 5 aləm artıq orada qeyd olunur. Protista da uşaqlar, bakteriyalardan başqa, bakteriyalar ayrıca bir aləm olaraq dedir. Bakteriyalardan başqa, yerdə qalan bütün bir hüceyrəli orqanizmlərin hamısı orada toplanıb. Yəni, yaşıl evrenasından tutmuş, klamdamandasından tutmuş, belə deyək də, göbələklərin, bir hüceyrəli göbələklərə qədər hamısı oradadır. Ona görə də uşaqlar, yəni beynəlxalq aləmdə götürdükdə həmin o sporlar tipinə aid olan malaria paraziti özdə harayda olacaq? Protista aləminə aid olacağına görə, deməli heyvanlar aləmində biz sizə nədən danışmıyoruz? Sporlarla çoxalmadan danışmayacaq. Amma heyvanlar aləmində biz sizinlə bitkilərdə olduğu kimi nəsil növbələşməsindən danışacaq uşaqlar. Amma orada artıq sporlarla çoxalma yoxdur. Qeyri cins çoxalma ilə cins çoxalmanın növbələşməsi vardır. Amma sporlarla çoxalma burada biz artıq sizinlə danışmırıq. Aydın mı uşaqlar? Ona görə də yəni əgər birdən belə bir sual rast gəlsəniz ki, heyvanlarda ümumiyyətlə mi yoxdur sporlarla çoxalma? Heyvanlardan sporlar tipində sporlarla çoxalma var. Amma yenə qeyd edirəm, beynəlxalq aləmdə o protista aləminə aid olduğuna görə artıq belə deyək də heyvanlar aləmik olaraq qəbul olunmur. Biz isə deməli malaria plazmodiumun özünü də heyvanlar aləminin tərkibində öyrənirik. Hərəkətə baxırıq uşaqlar. Hərəkət göbələklərdə necədir? Pasivdir. Yəni onlar durduqları yerdə
mit sellərini uzadaraq o tərəfə bu tərəfə şaxələnə bilirlər və yaxud da ki, olan bilirsiniz ki, meyvə cisimləri əmələ gəlir, amma deyək də onlar bir yerdən başqa yerə aktiv hərəkət edə bilirlər. Heyvanlar isə aktiv hərəkət edirlər. Və biz sizinlə uşaqla yadınızdadırsa, əgər belə deyək də bir hüceyrəli və çox hüceyrəli heyvan canlılardan danışanda qeyd eləmişdik ki, bir çox hüceyrəli canlıların içərisində, məsələn, heyvanlardan belə deyək, bitkilərdən yosunların, çox hüceyrəli yosunların, heyvanlardan deməli, məsələn, bağırsaq boşluqlardan danışmışdıq, hidraidir, meduzalardır, bunlardan danışmışdıq onların və həmçinin göbələklər qeyd eləmişdik ki, onların nəyə yox idi? Çox hüceyrəli olsalar da, hüceyrələr ixtisaslaşsa da, amma nəyə yox idi uşaqlar? Yoxluğa və orqanları yoxdur qeyd eləmişdik. Yadınızdadır uşaqlar? Amma biz sizinlə bəzi istisna hallara çıxdı uşaqlar. Məsələn, yadınızdadır isə Laminayda biz arxigonidən danışdıq, antilididən danışdıq, yadınızda gəlmiş uşaqlar və qeyd elədik ki, əslində mediyyətdə bu antilid və arxigoni əgər mamırlarda və qıcı kimlərdə əgər bir orqan sayılırsa, nə üçün, məsələn, yosunlarda orqan sayılmasın? Çünki bir funksiya yerinə yetirdi, düzdür, uşaqlar, qamətlərin əmələ gətirilməsi funksiyasını yerinə yetirdi. Ona görə də bunlar biraz mübahisəli məsələlərdir, uşaqlar. Bəzi ədəbiyyatlarda belə qeyd olunur, bəzi ədəbiyyatlarda belə qeyd olunur. Göbələklər isə haqqında isə bəzilərində deməli toxumaların olması haqqında da bəzi məlumatlar qeyd olunur. Sonra bizim dərslərə əsasən bizdə dimin sualları götürüləndə həmişə göbələklər aləmini cinsi çoxalma ümumiyyətlə olmayan bir aləm kimi qeyd edirlər. Amma BD-də cinsi çoxalma, biz sizinlə keçən dəfə uşaqlarda nə hansısa birisə yadınızda qeyd elədi. Məsələn, mukor göbələyində, yəni ağ kif göbələyində biz sizinlə cinsi prosesdən danışa bilirik uşaqlar. Və yaxud da ki, kisəli göbələklər var, bazidili göbələklər var, zigomisetlər deyilən, oomisetlər deyilən göbələklər var uşaqlar. Bu göbələklərdə biz sizinlə cinsi proses haqqında danışa bilirik. Yəni onlarda sporların əmələ gəlməsi məhz cinsi yolla baş verir uşaqlar. Yəni, əvvəlcə orada beləliyyətdə birləşmə prosesi gedir, ondan sonra meyoz bölünməklə nə əmələ gəlir, sporlar əmələ gəlir. Aydın mı uşaqlar? Başlayın. Belə, indi gəlsinə nədən danışacaq? İlk olaraq papaqlı göbələklər haqqında danışacaq. Papaqlı göbələklərin yerüstü hissəsi onların nəyə adlanışaqlar? Meyvə cismi adlanır. Meyvə cismi ibarətdir papaqdan, kötükdən və həmçində mitselidən. Mitseli haradadır uşaqlar? Mitseli torpağın altı. Torpağın hissəsində qalan mitsel, meyvə cismi isə papaqdan və kötükdən ibarətdir. İndisə gəlin bu şəkilə baxaq uşaqlar. Artıq biz sizinlə göbələklərin daxilinə nüfuz etdik və gördük ki, əslində meyvə cismi özü nədən təşkil olmuşdur uşaqlar? Mitsel isə gördüyünüz kimi çoxlu belə şaxələnən və bir-birinə dolaşan nələrdən təşkil olunub? Hiflərdən. Bəli, hiflərdən. Bu hiflər saplardır. Bunlar çoxlu müddədə gördüyünüz kimi şaxələnirlər uşaqlar və eyni zamanda neynirlər? Bir-birinə dolaşırlar. Dolaşmaqla da bax, göbələk orqanizmini bu cür əmələ gətirirlər. Və biz sizinlə burada artıq nə fərqli hüceyrədən danışa bilmirik, nə fərqli toxumadan danışa bilmirik uşaqlar, gördünüzmü? Gördüyünüz kimi hamısı nədir? Hamısı eyni vəziyyətdə quruluşu nələrdir? Eyni quruluşlu liflərdir. Düzdürmü uşaqlar? Və bu liflərin bir xüsusiyyəti vardır ki, liflər özlərindən xüsusi maddələr ifadə edir uşaqlar. Həmin maddələr beləliklə xarici mühitdə olan, axı biz sizinlə yadınızda göbələklər haqqında danışanda qeyd eləmişdik ki, bakteriyalarla yanaşı göbələklər də təbiətin nə sayılır uşaqlar? Redusentləri sayılır. Ekosistemin redusentləri, yəni parçalayıcıları sayılır. Yadınızda da qeyd eləmişdik. Bəs göbələk bunu necə həyata keçirir? Bunlar nəyə parçalayır ki? Nədir? Nəyi parçalayır? Onlar ölmüş orqanizmlərin üzüm maddələrini parçalayırlar. Və yenidən onları mineral maddələrə çevirərək qızana qaytarırlar. Və ona görə də bir bakteriyaların uşaqlar, bir də göbələklərin hesabına maddələr dövrandan itmirlər heç vaxt. Deyir mi üzüm maddələr? Necə? Demitrilərin köməyi ilə parçalayır maddələri. Yəni, o hiflər tərəfindən xüsusi maddələr ifraz olunur. Həmin maddələr vasitəsilə nə edir? Həmin maddələr vasitəsilə üzüm maddələri parçalaya bilir. Üzüm maddələri parçalıqda da onları mineral maddələrə çevirir. Mineral maddələrdən də yenidən bitki eləyəcək, yenidən bitki fotosintez prosesində istifadə edəcək və belə də maddələr, cansız maddə olaraq üzvü canlı aləmə daxil olacaq
üzüm madde olarak da təbiət orada neyəcək? Cansız aləm tərəfindən, cansız təbiətə belədir. Keçir amma sonra mineral olaraq ora qatılır. Yəni belədir. Mineral maddə olaraq cansız təbiətdə olur və mineral maddə olaraq bitkiyə daxil olur. Amma həmin mineral maddədən üzüm maddəmə gəlir. Daha sonra o üzüm maddəni yenidən bakteriyalar və göbələklər minerallaşdıraraq hara qaytarırlar? Təbiətə qaytarırlar. Düzdür inşallah. Və beləliklə də biz sizinlə yazıram bir sxem çəkmişdik, qeyd eləmişdik ki, orada enerji ikisi, ekosistemin enerji ikisi baş verirdi. İstiyi şəklində ətrafa yayılırdı. Enerji ekosistemi tərk edirdi istiyi şəklində. Amma maddələr qapalı dövrəndə neynirdilər? Maddələr qapalı dövrəndə dövr edirdilər. Yəni onlar məhz həmin reduserlər hesabından hərəkət edirdilər. Bundan başqa uşaqlar bildiyiniz kimi bu HIF-lər vasitəsilə, yəni bu mitsellər vasitəsilə göbələk torpaqdan nə sora bilirdi? Su və mineral maddələr. Başa sormayacaq uşaqlar. Suyun tərkibində suda həll olunmuş şəkildə soracaq. Düzdür inşallah. Onun gün su sözünü demək həmişə yadınızdan çıxmasın. Su və suda həll olunmuş mineral maddələr sorurdu və bu xüsusiyyətinə görə də o eyni zamanda bitkilərlə nə edirdi? Bitkilərlə bir ortaq həyat yaşaya bilirdi yadınızdadırsa. Biz bunu sizinlə qeyd eləmişdik. Belə, bu qarşınızdakı göbələyin papağının altına baxırıq və görürük ki, bəzi göbələklərin papağının altında bax belə şualar vardır uşaqlar, gördüyünüz kimi. Bəzilərinin altında isə siz nə görürsünüz uşaqlar? Belə dəliklər görürsünüz. Və buna əsasən biz sizə nə eləmişdik uşaqlar? Deyirik ki, bunlar nələrdir? Bunlar sporangilərdir. Əgər biz şualar şəklində görürsə papağın alt hissəsini, bu lövhəcikli sporangilərdir. Əgər biz sizinlə dəliklər görürsə, bu borucuqlu sporangilərdir və o borucuqun açıq başıdır bizə dəli şəklində görsənən uşaqlar orada. Və deməli uşaqlar bu demək ki, göbələklər hansı üsulla çoxalırlar? Göbələklər əsasən sporlarla çoxalır. Və göbələklərin spor əmələ gətirilməsi, çoxalması üçün əlverişli olan şəraiti artıq mən burada sizə qoymuşam uşaqlar. Nə lazımdır onlara? Işıq. Günə istilik lazımdır. Işıq yox, nə lazımdır? İstilik. Üstə gəl, bir də nə lazımdır? Üstə gəl, bir də rütubət lazımdır. Ona görə də göbələklər adətən nə zaman və hansı prosesdən sonra çıxırlar daha çox? Hətta bir deyim də var inşallah. Yağışdan sonra çıxan göbələk kimi deyirlər, ifadəsi var. Yadırlar mı? Bu o demək ki, göbələklər nəyi sevirlər? Göbələklər rütubəti və İstini sevirlər. Bu xüsusiyyət onları nəyə yaxınlaşdırır uşaqlar? Bu xüsusiyyət onları hansı canlılara yaxınlaşdırır? Bitkilərə. Bitkilərə yoxsa bakteriyalar uşaqlar? Bakteriyalar. Tamamilə doğru. Bakteriyalara yaxınlaşdırır və ona görə də deməli onlar rütubətli və isti havada nə əmələ gətirirlər? Spor əmələ gətirirlər. Spor da bayaq qeyd elədiyimiz kimi spor hangilərdə əmələ gətirirlər? Bakteriyalar qaranlıqda çoxalmırlar. Bu günəşi biz bura artıq işığına görə yox, nəyinə görə qoymuşuq uşaqlar? İstilik. Həm də istilik verir. Düzdür mü? Ona görə də isti hava lazımdır. Yəni uşaqlar, məsələn, qışda siz desəz ki, göbələk çoxalsın, qışda olmayacaq. Çünki günəş varsa da, onun işığı varsa da, amma nəyə yoxdur? O qədər çox, istiliyi yoxdur. Amma payızın əvvəllərində, payızın daha isti vaxtlarında, yazda, məsələn, göbələklərin sayı daha nə olacaq? Daha çox olacaq. Yayın özündə də uşaqlar, əgər rütubətli hava varsa, hava da istidirsə, bu zaman nə olacaq? Siz göbələklərə rast gələ bilərsiniz. Ümumiyyətlə, göbələklərə hər zaman rast gələ mümkündür. Amma onların çoxalması prosesi bu havada daha çox böyüdiyyətdə, belə havada daha çox baş verir. Belə uşaqlar, nə əmələ gəldi? Spor əmələ gəldi. Sporda nə inkişaf elədi? Spor yer vasitəsilə çıxılacaq. O düşəcək hər hansı bir əlverişli bir şəraitə düşdükdə, torpağa düşdükdə, mitselsini əmələ gətirəcək. Həmin mitseldən nə inkişaf eləyəcək? Mitseldən də cismi inkişaf eləyəcək. Baxın, burada siz görə bilərsiniz uşaqlar. Spordan mitsel əmələ gəldi. Mitselin üzərində belə tumucuqlanmaya oxşar deməli bir hadisə, proses görə bilirsiniz uşaqlar. Gördüyünüz kimi, sonra torpağın üst hissəsinə çıxdı, papağının kökücüyünü əmələ gətirməklə meyvə cismini əmələ gətirdi. Amma artıq cücərmiş bu mitselin özü də yeniyə bilir uşaqlar? Vegetativ yolla çoxala bilir. Yəni, tumurcuqlanma yolları yeniyəcək, çoxalacaq. Gördüyünüz kimi, yenir, bax, belə qabacıqlar əmələ gələcək. Yəni, artıq spor vasitəsilə uzaq məsafələrə yayılmanı təmin elədi.
Orada mitselsini əmələ gətirdi. Mitseli çox illikdir. Və deməli o mitseldən BDT indi hal-hazırda tutaq ki, o hissədə meyvə cismi əmələ gətirməyibsə də əlverişli şərait olduqda artıq vegetativ yolla, yəni bədəninin bir hissəsi ilə neyinəcək? Vegetativ yolla özünü çoxalda biləcək. Ona görə deyirik ki, göbələklərdə həm sporlarla çoxalma var, həm də eyni zamanda vegetativ çoxalma haqqında danışa bilirik. Bunlar deməli bizim deməli bildiyimiz göbələklərdir və bunlar yeməli göbələklərdir inşallah. Ağ göbələyi görürsüz burada. Şampinyon göbələyi hamımızın ən sevimli göbələyidir. Yağlı göbələyi görə bilirsiniz. Yeməli tükü qulağını görürsüz və qırmızı baş göbələyi görürsüz. Lakin göbələkləri biz təbiətdən yığıb rahatlıqla yeyə bilmək üçün biz göbələkləri çox yaxşı tanımalıyıq inşallah. Və baxırıq gördüyünüz kimi burada yalançı bir tükü qulağı var. Hansı ki nəyə oxşuyur inşallah? Hansı ki, yeməli tülkü qulağına oxşuyur. Baxırsınız, hər ikisinin alt hissəsində var şualar. Hər ikisi lövhəcikli göbələklərə aiddir. Baxın, yəqin ki, bu da şualları görə bilirsiniz alt hissəsində. Birinin qıraqları hamardır. Aha, məsələn, baxın, hansında hamardır? Yalançı tülkü qulağında. Yalançı tülkü qulağında hamardır. Yeməli də dalğa var idi. Və yeməli, bizə hansı rəhdə görünür şualar əsasən? Apağın kənarlarında nə rəhdədir? Sarı rəhdə. O bir sınav rəhətdədir və onu mütləq belə fərqləndirməliyik. Bu isə nədir uşaqlar? Solğun əzvaydır. Solğun əzvay... Solğun əzvayın papağının altı isə ağ olur, amma şampinyonda roz var. Şampinyonda roz var. O şampinyonda roz var. Bir baxın uşaqlar, məsələn, baxın. Meyvə cismi kötük hissəsinə baxsanız görəsiniz ki, başqa bir fərqlə tapmaq olar. Şampinyonda kötük hissə daha qısadır. Solğun əzvayında enləlidir. Daha uzundur. Şampinyonda daha qısa və daha yoğundur sanki. Düzdür mü uşaqlar? Solğun əzvayda isə bir az nisbətən uzun və deyək də nazikdir. Üstəgə, hər kisi lövhəcikli göbələklərə aiddir. Düzdür mü uşaqlar? Baxın, burada da lövhəcikliyə görə bilirsiniz. Amma birində papağın alt hissəsi ağdır, o birisində isə necədir? O birisində isə çəhraydır. Və belə deyək də uşaqlar, göbələk yığmağa gedən insan bu fərqləri bilməlidir. Üstdən baxırsan, papaq bir-birinə oxşuyur. Amma məsələn, onun müəyyən əlamətlərini bilmək lazımdır ki, o, deməli, zəhərlənməyə səbəb olmasın. Çünki göbələklərin zəhərləri fərqli-fərqlidir uşaqlar. Göbələk zəhər, göbələn öldürücü qabiliyyətə malik olan zəhərlilərdən vardır. Bu isə bayaq qeydlədiyimiz kimi hamımızın sevdiyi nədir? Milçək qırandır. Milçək qıran, artıq gördüyünüz kimi onun çox gözəl qırmızı rəngdə papağı var. Papağın üzərində ağappaq, qəşək-qəşək xalları var. Çox cəlb edici göbələk uşaqlar. Amma biz sizinlə nə bilir uşaqlar? Biz sizinlə bilirik ki, çox var cəlb edicək. Nəyə göstərir? Zəhərli oldun. Zəhərli oldun. Müdafiəsi olun. Zəhərli göbələkləri daha belə gözəl görsənirlər. Ha, səhər. Hətta böcəklərdən baxın, xanım böcəyi deyirik uşaqlar, parabizəl. Cəlb edici görsənir, amma onun nəyi var? Onun xüsusi zəhəri vardır ki, uşaqlar. O zəhər vasitəsilə, daha doğrusu xüsusi iyili bir maddə buraxır və digər onunla qidalanmaq istəyən başqa bir canlılara xətər getirir. Ona görə də qorxmur. Qurbağalara baxsaz, ən əlvar rəhli qurbağalar zəhərli qurbağalardır. Bax, məsələn, bunlar həmişə müdafiə sistemi var deyə xəbərdarlıq edir. Bu rəhli xəbərdarlıq edici rəhlərdir inşallah. Bu isə yalançı kötük göbələkdir inşallah. Yalançı kötük göbələk özü də necə göbələkdir? Zəhərli göbələklərə aiddir. Kötüklərin üzərində siz bu göbələyə rast gələrsiniz. Öncə də diqqətli olmaq lazımdır. Burada bir oyun qoymuşdum. Burada qaçan göbələk hansı olacaq inşallah siz bilən? Baxın, burada bir qaçan göbələk var. Yalançı tülkü qulağı. Yalançı tülkü qulağı. Yeməli tülkü qulağı. Ağ göbələk, qırmızı baş göbələk, yağlı göbələk görsünüz. Amma bunlar yeməldi o. İkisi zəhərlidir. Yeməldi, atlıqları yalancı. Zəhərli. Tamam, doğru. Göbələklər müxtəlifliyi haqqında gəlməli uşaqlar. Biz sizinlə papaqlı göbələklər haqqında danışdıq. Meyvə cismi, deməli, kötükdən və papaqdan ibarət olan göbələklər haqqında danışdıq. Amma təbiətdəki bütün göbələklər, təbii ki, 100 min göbələk növbadır ki, onların hamısı papaqlı göbələk deyil uşaqlar. Məsələn, evdə çörəyinizin kitləndiyini görmüşsünüz. Limonun kitləndiyini görmüşsünüz yəqin ki, uşaqlar. Və deməli, mən çox kartı, mandalini görmüşsünüz. Nədir? Mən çox mandalini görmüşsünüz. Mandalini, portağalı, naringidir, portağalı. Bunlar da nəyiniyir? Bunlar da kitləndilər. Və fikir vermişsiniz uşaqlar. Əgər çörəyin kifi ağ rəhdə olursa,
limonun və yaxud da ki portağalın məsəl kifi nə rəngdə olur? Yaşıl rəng. Yəni ona görə biz sizə mukor göbələyinə ağ kif göbələyi deyiriksə, deməli pensil göbələyi artıq nə cür kif göbələyi olacaq? Yaşıl kif göbələyi. Yaşıl kif xeyirlidir. Əlbəttə ki xeyirlidir. Əlbəttə faydalıdır. Əslində bunların hamısının faydası var inşallah. Mukor göbələyi özünə də iştirak edəcək. Bir reducent kimi üzüm maddələrin parçalanaraq dövrana qayıtmasında mineral maddələr çevrilməsində iştirak edəcək. O qidəsinin təbiətdə olan canlı. Bizim bildiyimiz antibiyotikdir. Necə? Mən pensil bildiyimiz antibiyotikdir. Pensil bakteriyaları öldür, məhv edir. Al, pensil mi? Hə, pensil isə bu bəli. Kok şəkilli bakteriyalara qarşı neyildi? Ondan istifadə edir. Bizim hər birimizin uşaqlıqda, biz balaca olanda, deməli, siz yaşda olanda, sizdən də daha kiçik olub taşarlar. O zaman bizim belə də ən sevimli antibiotikimiz penisilin idi. Uşaqların hamısına ustadan tutma penisilin vurulardı. Ya da ki, deməli, tetrasilin verirlərdi bizə. Penisilin dediyimiz həmin bu penisil göbələyindən alınan antibiotikdir ki, onu bizə kok şəkilli bakteriyalarla mübarizə aparmağımız üçün deməli, tətbiq edirdilər. Başımızda sınırdılar bizim. İndi gəlin müqayisə edək inşallah. Bunlar morfoloji cəhətdən bunları müqayisə edək. Mukor göbələyi gördüyünüz kimi inşallah bir hüceyrəlidir, amma onun bir hüceyrəsi neyinir? Şaxələnir gördüyünüz kimi. Aydın mı? Və aydın məsəl ki, bu cür deməli, çoxlu şaxələr əmələ gətirmiş bir göbələyin nüvəsi bir yox, neçədən olmalıdır? Çox olmalıdır. Üzüm inşallah. Ona görə nə deyirik? Deyirik ki, mukor göbələyi bir hüceyrəli və hüceyrəsi şaxələnən çox nüvəli nədir? Bir göbələkdir. Burada isə nə görürsünüz uşaqlar? Gördüyünüz kimi, bax bunun mitosisi çoxlu hüceyrələrdən təşkil olunmuşdur. Hiss edə bilirsiniz uşaqlar burada şəkildə hüceyrələri. Amma çoxlu hüceyrədən təşkil olunmuş bu deməli mitosisinin hər hüceyrəsində cəmi neçə dənə nüvə vardır? Cəmi bir dənə nüvə vardır. Ağ kif əmələ gətirir, o birisi isə yaşıl kif əmələ gətirir. Sporangiyaları başçıq şəkildir. Mukorun Olimpiyadada belə bir sual düşmüşdür inşallah. Fənn müsabiqəsində də salmışlar həmin sualı. Eyni zamanda Olimpiyadada düşmüşdü. İki göbələyin müqayisəsini vermişdi. Və sporangiyaları nədir inşallah? Sporangiyaları salxım şəklidir. Baxaq, gördüyünüz kimi inşallah, baxın, mukor göbələyinin bir dənə hüceyrəsini görə bilirsiniz necə şaxələnməsini. Bu mitosisin şaxələnən mitosisinə gətirir və yuxarı qalxan şaxələrin ucunda nələr əmələ gəlir? Ucunda başlıqlar gəlir. Həmin başlıqların içərisində isə nə olacaq aşağılar? Sporlar yetişəcək. Baxın, bunlar hiflərdir. Yəni, papaqlı göbələrlərdə olduğu kimi, burada təbii ki, mitosel nədən ibarətdir? Mitosel hiflərdən ibarətdir, amma bir hüceyrəli hiflərdir. Burada isə çox hüceyrəli hiflərdir. Və başlıqlar əmələ gəlir. Başlıqlarda sporangilər gördüyünüz kimi əmələ gəlir. Və deməli, sporangilərdə də sporlar yetişəcək. Burada isə nədir uşaqlar? Gördüyünüz kimi, bax, belə salxım şəkilli sporangilərə rast gələ bilirsiniz. Bu isə çox yaxın. Necə? Mukorda bu başdakı yumrularda əmələ gəlirdi spor. Bəli, bəli. Bəs pensilində orada əmələ gəlirdi. Göstərəm indi. Görə bilirsiniz ekranı? Görə bilirsiniz şalan. Baxın, bu mikroskop altında çox böyüdülmüş başlıqlardır. Həmin bu başlıqların hüceyrləri, başlıq hissədəki hüceyrlər bölünür və hüceyrə daha doğrusu o hissədə bölünür və nələ əmələ gətirir. Burada demək gördüyünüz kimi sporlara əmələ gətirir. İndi baxaq buna. Bunu görə bilirsiniz şalan. Salxımları görə bilirsiniz burada. Bu da deməli yaşıl kif göbələrinin, yəni penisil göbələrinin salxımlarında həmin burada olduğu kimi gördüyünüz kimi bölünmə prosesləri gedir və nələ əmələ gəlir? Gördüyünüz kimi burada deməli sporlar əmələ gəlir. Bunlar sporangilərdir. Sporangilərdə sporlar əmələ gəlmişdir. Bunlar çox böyüdülmüş, mikroskop altında çox böyüdülmüş halda uşaqlar. Və bu sporlar sonra nə edəcəklər uşaqlar? Sporlar sonra ətrafa yayılacaqlar. Təbii ki, külək vasitəsilə əlverişli şəraitə düşdükdə başlar həmin yerdə nə etməyə? Həmin yerdə inkişaf eləməyə. Kif əmələ gəldikdə ilk növbədə nə rəngdə olur uşaqlar? Məsələn, mukor göbələrin kifi ilk növbədə nə rəngdə olur əvvəlcə? Ağ olur. O birisi yaşıl olur, düzdür uşaqlar? Sonra yavaş yaşıl. Sonra yavaş yavaş başlayır. Hər ikisi, deməli,
sonra qaralır rəngi. Çünki bu qaralma artıq nəyin yetişməsini göstərir onlarda. Bu qaralma artıq onlarda sporların yetişməsini göstərir. Sporlar yetişdikdə, yəni əgər siz qara rəngdə bir kif görürsünüzsə, deməli onda yetişmiş nələr vardır? Geçmiş sporlar vardı və o rahatlıqla neyinəcək, ətrafa yayılacaq və belədiyyətdə çörəyin bir hissəsindən başqa hissəsinə keçəcək və yaxud da ki, məsələn, meyvə qoymuşsa, o meyvənin biri kiflənibsə, ondan rahatlıqla başqalarına neyinəcək, keçəcək. Xüsusilə də şəhələ, sitrus bitkilərində, sitrus bitkilərinin hesabına qidalanan həmin bu yaşıl kif göbələyi və yaxud da ki, pensil göbələyi əlverişli şəraiti tapmaq onun üçün çətin deyil. Nə üçün çətin deyil? Çünki sitrus bitkiləri onsuz şirəli meyvələrdir, düzdürmü uşaqlar? Şirəli meyvələrdə də rütubət çatışır, istisi də varsa rahatlıqla birindən başqasına keçəcək və belə də deməli sporlarını yayaraq özünü də çoxaltmış olacaq. Və bayaqlarım qeyd elədiyiniz kimi uşaqlar, bayaq sizə nə qeyd elədik? Qeyd elədik ki, bəzən mukor göbələrində cinsi proses də baş verir. Bax, bu yuxarı şaxələnmiş hissəcikləri görürsünüz uşaqlar. Bu yuxarı şaxələnmiş hissəciklər, ya da doğrusu şaxələr, bəzən bir-birlə birləşirlər. Yəni burada artıq sporangilərin əmələ gəlməsindən danışmış uşaqlar bilsinlər. Bax, bu iki, deməli, BDT konyugasiya şəklində iki, deməli, hifin bir-birlə birləşməsini görür və burada nə olur bu uşaqlar? Zigaspor əmələ gəlir. Zigaspor əmələ gəlir. Daha sonra həmin zigaspordan yenə də əlverişli şəraitdə, bu əlverişli şəraitdə baş verir bir prosesdir. Əlverişli şəraitdə yenə sporlar əmələ gəlir. Biz zigotdan sporla birləşdirmişik. Necə? Mən bu zigaspor həm zigota, həm spora oxşayan əlamətləri var da. Ha, sağ ol. Tamamilə doğrudur. Sadəcə zigotun əmələ gəlməsi üçün cins hüceyrələrin əmələ gəlməsi lazımdır dəniz. Burada isə bədən hissələri gördüyün kimi hüceyrələri, somatik hüceyrələr bir-birlə birləşir. Məsələn, gəldiyində biz spiragiyada da danışmışdıq. Orada nə əmələ gəlir? Orada biz zigotdan yox, nədən danışdıq? Orada da biz zigaspordan danışdıq yadınızdadırsa. Çünki bədənin təşkilinin hüceyrələrin bir-birlə konyugasiya eləməsi baş vermişdir. Amma deməli, yadınızdadırsa Ulotrix-də biz artıq qamətdən danışıq uşaqlar. Qamətdən danışıq, qamətlərin birləşməsinin əmələ gələn hüceyə biz nə deyirdik? Zigot deyirdik. Bax, ona görə bura zigasport ifadəsi işlədirik. Orada isə deməli, zigot ifadəsinin işlədirik. Bunlar aydın oldu uşaqlar. Bəli. Göbələklər hər zaman çox hüceyrəli deyil uşaqlar. Göbələklərin içərisində bir hüceyrəli nümayəndələr də vardır. Bunlar sizin çox gözəl tanıdığınız xəmiri qıcqırdan hansı göbələklərdir? Maya göbələkləri. Maya göbələkləri bir hüceyrəlidir. Hüceyrəsi bir nüvəldir uşaqlar. Onların bir hüceyrəli olmasına görə mukora oxşuyur. Amma bir nüvəli olduğuna görə də mukordan fərqlənir və deməli o daha çox nəyə oxşamış olur? Penisil göbələyinə oxşamış olur. İsti və rütubətli və isti rütubətli və bir də şəkərli. Şəkər onun üçün qida artıq olacaq uşaqlar. Şəkərli mühitdə asanlıqla çoxalır. Spirt qıcqırmasını həyata keçirdiyinə görə uşaqlar ondan pivə qıcqırmasına da istifadə edirlər. Sonra bu siloslar deyirlər uşaqlar bitkilərdən hazırlanır, heyvanlar üçün yem hazırlanır. Bax, onların da məsələn əmələ gəlməsində istifadə edirlər, həmçində xəmir qıcqırmasında istifadə edirlər və xəmirin acımasına səbəb olur bu. Çoxalması hansı yolla gedir? Çoxalması tumucuqlanma yolu ilə gedir. Və bunlar spirt qıcqırmasını həyata keçirdiklərinə görə orada qlukoza, yəni şəkər, spirtə BDT çevrilərkən karbon qazı əmələ gəlir ki, o karbon qazı da xəmirin arasında məsamələrin yaranmasına səbəb olur və onun da nəticəsində bizim xəmirimiz yenilir, bizim xəmirimiz qabarmış olur. Və daha sonra məsələn siz o BDT xəmiri belə basırsınız içərisindəki hava qabarcıqları çıxır, daha doğrusu qaz qabarcıqları çıxır və xəmir yenidən əvvəlki vəziyyətlə qayıdır, amma bir qədər sonra yeniləyəcək, yenidə şişib qalxacaq. Ona görə də evdə biz məsələn xəmir BDT yoğuruqsa, o zaman əvvəlcə yeniləyik, əvvəlcə isti, demək, ilıq su tökürük qaba, onun içərisində maya tökürük və biraz da şəkər əlavə edirik. Və bu mühitdə siz tez bir zamanda BDT maya göbələklərinin artdığını görəcəyiz uşaqlar. Tumucuqlanma yolu ilə çoxalır və tumucuqlanma zamanı nə baş verir uşaqlar? Gördüyünüz kimi, hüceyrənin müəyyən bir hissəsindən qabarcıq əmələ gəlir, çıxıntı əmələ gəlir. O qabarcıq çıxıntı yavaş-yavaş deməyə böyüyür və nəhayət BDT bütün hissələrini bərpa edərək yeni bir orqanizmə çevrilir.
Bəzən deməli onlar bir-birindən ayrılırlar və tək halda yaşayırlar. Bəzən də gördüyünüz kimi uşaqlar bax belə bir-birindən ayrılmadan koloniyalar əmələ gətirirlər. Yəni bax belə bir-birinin üzərində tumucuqlara gedirlər, amma bunların hər birini ayrılıqda götürsə uşaqlar sərbəst şəkildə yaşaya biləcək tək hüceyrəli orqanizmlərdir. Bunlar isə artıq parazit göbələklərdir uşaqlar. Parazit göbələklərdə nə baş verir? Parazit göbələklər təbii ki, belə də canlı orqanizmlərin hesabına yaşayırlar. Canlı orqanizmlərin hesabına yaşayan parazit göbələklərdən biri pas göbələklərdir. Pas göbələkləri bitkilərin pas göbələkləri müxtəlif bitkilərdə belə də onlar parazit edə bilirlər. O cümlədən də taxıl bitkilərinin özlərində parazit edə bilirlər. Gördüyünüz kimi onlar belə də yarpaqların üzərində belə pas şəklində ləkələr əmələ gətirirlər. Və bu da yarpağın hansı sahəsini azaldır uşaqlar? Da yarpağın fotosintez erki sahəsini azaldır. Çünki yaşıl rəng gedir artıq yerinə nə əmələ gəlir uşaqlar? Pas ləkələr əmələ gəlir. Yaşıl rəng azdırsa, deməli fotosintez edən sahə də nədir? Azdır. Aydındır mı? Bu cürdə demək bitkini nə eləmiş oldu? Məhv eləmiş oldu. Və yaxud da ki, məsələn, siz burada, məsələn, bax bu qarğıdal bitkisində demək göbələklərə baxa bilərsiniz. Qarğıdal bitkisində sürmə göbələkdir uşaqlar bu. Biz sizinlə sürmə göbələyindən adətən buğda bitkisində danışırıq. Amma qarğıdal bitkisində vardır. Qarğıdal bitkisində həmin sürmə göbələk bax belə qovurçuqlar əmələ gətirir. Halbuki bu deməli belə deyək də sürmə göbələyi buğda bitkisində artıq deməli qovurçuq əmələ gətirmir. Burada gördüyünüz kimi qovurçuqlar əmələ gəlmir. Deməli sürmə göbələyi neyin uşaqlar? Onun sporları payızda belə deyək də yapışır bitkinin buğdanın deməli toxumuna yapışır. Və dən yığılarkən o da toxumla birlikdə yapışır və gedir anbarlara. Yazda toxum torpağa səpildikdə həmin o spor da axı toxuma yapışmış vəziyyətdədir. Spor da onunla birlikdə torpağa düşür və başlayır da cücərməyə. Taxıl bitkilərin gövdəsinin içərisi necə olur uşaqlar? İçərisi? Meydan var da. Meydan var. Mitselsi rahatlıqla neyini? Mitselsi rahatlıqla o gövdənin içərisiyle inkişaf eləyir. Və gəlib çatır hara? Çiçəyə. Çiçəyə çatır və neynir orada? Və çiçəkdə beləcə o yumurtalıqda yumurtağın içərisini nə ilə doldurur uşaqlar? Yumurtanın içərisini özünün sporları ilə doldurur. Və deməli yumurtalıqda meyvə əmələ gəlir, yəni dən meyvə əmələ gəlir. Amma dən meyvənin içərisində toxum əvəzində nə olur? Toxum əvəzində sürmə göbələyinin sporları olur. Əli vursaz belə, beləcə o toz şəklində gəlir. Sürməyə bənzədiyinə görə nə dedik? Biz buna sürmə göbələyi deyirik. Burada isə baxdı, bətməli nə olur? Sonra həmin o taxıl yığıldıqda yenidən nə olur? Yenidən o sporlar oradan bədədə ayrılır, çatlayır, ayrılır və digər toxumlara, sağlam toxumlara yapışaraq anbarlara gedir yenidən. Qarğıdal bitkisində isə bax belə qovuqlar əmələ gətirir. Bunu təmizləməyin əsas mühüm rolu nədir uşaqlar? Bunu təmizləməyin mühüm rolu o qovuqlar yetişmədən onları yox etməkdir. Sürmə göbələyinə qarşı mübarizə aparmaq üçün formaldehiddən də istifadə olunur. Yəni formaldehidlə dezinfeksiya etməklə deməli bax bu göbələyə qarşı mübarizə aparmaq mümkündür. Baxın sürmə göbələyini siz burada görə bilirsiniz uşaqlar. Dənələri görürsünüz necədir? İndi bir-bir sahəyə düşüb orada kimdir ki baxan bunda sürmə göbələyi var yoxsa yox? Və maşınla o deməli sürmə göbələyi ya da olsa bitki yığıldıqda deməli bax buradan həmin bu sporların içərisi daha doğrusu bu meyvələr çatlayır və o zaman sporlar ətrafa yayılır. Çünki bu meyvələr artıq sağlam dəndə olduğu kimi belədir tam möhkəm sağlam meyvələr deyil uşaqlar. Bu isə nədir uşaqlar hansı göbələkdir? Bu qov göbələkdir. Qov göbələkdir. Amma qov göbələkdir. Məsələn uşaqlar burada siz bir deməli çovdarmağınız gözləməyin. Çovdar mahmızın şəklini mən burada başqa şəkildə qoymamışam uşaqlar. Bir də var çovdar mahmızı uşaqlar. Çovdar mahmızı. Çovdar mahmızı əsasən çovdar bitkisinin parazitidir. Sürmə göbələyindən siz bir çox taxıl bitkilərinə danışa bilərsiniz. Çovdada, arpada, buğdada, qarğıdalın bayaq qeyd edib, məsələn, rast gələ bilərsiniz. Amma çovdar mahmızı dediyimiz adından da görünür ki, bu məhz nədir uşaqlar? Bu məhz belə deyək də çovdar bitkisinin xəstəliyidir, parazitidir. Və bu neyin uşaqlar? Bunun sporları artıq belə deyək də yumurtalığa yapışır. Aydındır mı? Yumurtalığa yapışır. Və bunlar belə deyək də yumurtalığa yapışır və burada başlayır mahmızlar əmələ gətirməyə.
mahmuz əmələ gətirir. Həmin mahmuzlar içərisi sporlarla dolu olur və mahmuz torpağa düşür və qışı bu şəkildə keçirir inşallah. Burada artıq spor şəklində yox, bayaq ki verdisə sürmə göbələyinin qışlaması spor şəklində baş verir. Burada isə mahmuzlar şəklində deməli torpağa düşür, deməli və torpaqda qışı keçirir və ondan sonra deməli gələn ilin yazında o yenidən cücərəcək və deməli sporlarını əmələ gətirəcək, həmin sporlar yenidə hara yapışacaq, həmin sporlar yenidə yapışacaq deməli yumurtalığa və belə də deyəndə deməli bax belə yumurtalığın meyvənin necə deyim sizə məhv olmasına səbəb olacaq. Yumurtalıqdan çovdar dəni əvəzinə nə çıxacaq uşaqlar? Tünd darçın rəngli burnucuq əmələ gələcək, daha doğrusu o burnucuq yerə düşəcək və o burnucuqdan da deməli yeni sporlar əmələ gələcək, bicərəcək. Yeni göbələk bicərmiş olacaq. Bax, bu da gördüyünüz həmin bu çovdar mahmuzdur. Yəni, ümumiyyətlə, bitkilərin belə parazitlik edən, deməli, taxıl bitkilərinin parazitləridir. Bu isə qol göbələyidir uşaqlar. Qol göbələyi, deməli, borucuqlu göbələklərə aid bildiyiniz kimi, onun meyvə cismi vardır, amma meyvə cismi papaxlı deyil, at dırnağına bənzəyən bir meyvə cismi vardır. Və onlar, deməli, çox, bax, çox illi olurlar uşaqlar. Və onların, baxın, sizi burada bu bitkinin nə qədər böyükdə acınacaqlı bir durumda olduğunu yəqin ki, görə bilirsiniz uşaqlar. Bu bitkinin üzərində nəyə rast gələ bilərsiniz? Baxın, arxada kötük göbələyini rast gələ bilirsiniz. Baxın, bəli. Göbələyi var orada. Sonra fikir versiniz, burada nə var uşaqlar? Hətta böyük etdə mamırlara, şibələrə belə rast gələ bilərsiniz burada uşaqlar. Eyni zamanda qov göbələyini rast gələ bilərsiniz. Yəni, bu bitkinin böyük etdə gövdəsinin bu hissəsinin nəfəs alma prosesləri, mərcimələrin üzəri tamamilə neynəmişdir? Tamamilə örtülmüşdür fikir versəniz. Nə demək, bu böyük etdə bitkinin məhv olma şansı çoxdur uşaqlar. Və qov göbələkləri ilə inşallah, qov göbələkləri əlverişli şəraitdə spor əmələ gətirilir və o sporlar külək vasitəsilə ətrafa yayılır. Məsələn, uşaqlar, xüsusilə gənclər ağacların üzərində öz adlarını həkk eləməyi çox sevirlər. Yəni, onlar ağacların üzərində o hərfləri yazarkən düşünmürlər ki, biz bu hərfləri yazarkən bitkinin qabıq hissəsi nədir? Zədələdir uşaqlar. Örtük toxuması isə bilirsiniz ki, bitki üçün çox vacibdir. Necə ki, bizim dərimiz bizim üçün vacibdir. Bitki üçün də qabıq çox vacibdir uşaqlar. Çünki onun xarici mühitdən, xəstəliklərdən və s. məhz onun qabığı qoruyur. Amma biz onu zədələdikdə və yaxud da ki, bunu biz zədələməyə bilərik. Məsələn, dovşanlar ağac qabığını gəmirirlər, bilirsiniz ki, müxtəlif deməli heyvanların buynuzlarını, məsələn, sürtməsi nəticəsində ağac qabığı zədələnə bilər. Müxtəlif digər səbəblərdən, məsələn, təbii fəlakətlər və s. nəticəsində bitkilərin beləkdə qabıqları zədələnə bilir ki, bu zamanda spor neyini gedir düşür həmin o zədələnmiş hissiyə. Və burada artıq onun üçün gözəl bir şərait var uşaqlar. Üzvü maddə var, rütubət kifayət qədər var və başlayır orada neynəməyə? Başlayır orada özünün mitsellərini əmələ gətirməyə. Mitsellər başlayır o gövdənin içəri hissəsinə doğru, bax belə, şaxələnməyə. Şaxələnincə də bitki toxmalarını neynəyəcək? Bitki toxmalarını məhv edir və özünün sporlarını orada neynəmiş olur, yayılmış olur. Daha doğrusu mitsellini yayılmış olur. Nəticədə ağacın gövdəsi çox kövrəkləşir və o isə ovulub tökülür uşaqlar. O böyük çoğuşlar əmələ gəlir ağaclarda, iki çoğuşlar əmələ gəlir. Bax, o çoğuşların əmələ gəlmə səbəblərindən biri məsələrdir, biri məhz qov göbələklərdir. Və deməli, qov göbələklərinin belə bir xüsusiyyəti var ki, uşaqlar, o bir el arasında belə bir söz var, bir it motalda nəl çəkdir, motalda nəl çəkmədir, misal olmasın. Bitki məhv olduqdan sonra da o əl çəkmir uşaqlar, həmin o bitkidir. Bu dəfə də başlayır hansı yolla qidalanmağa? Bu dəfə də başlayır, deməli, artıq ölmüş saprofit üsulla, bayaqların parazitləri olan qidalanır uşaqlar. Bu dəfə başlayır, artıq saprofit bir canlı kimi özünü aparır. Yəni, bu dəfə də başlayır, ölmüş bitkinin üzüm maddələrinin hesabına qidalanmağa. Aydındır mı? Yəni, belə deyək də, o axırına çıxana qədər o bitkidən maksimum şəkildə nəyiniyib istifadə edir və belə də bitkinin məhv olması səbəb olur. Ona görə də meşələrin ən böyük düşmənlərindən biri, yəni ağac bitkiləri, meşədəki ağac bitkilərinin ən böyük düşmənlərindən biri məhz qov göbələklərdir. Ona görə inşallah ağaclarımızı qorumaq lazımdır. Onların gövdəsinin qabıq hissəsini qorumaq lazımdır ki, onlar bax bu xəstəliyə yoluxmasınlar. Çünki meşələr də olmasa bilirsiniz ki, uşaqlar təbiətimizin ağciyərləri kəsilmiş olur. Burada danışacağımız isə uşaqlar şibyələrdir. Şibyələrdə artıq biz sizinlə ayrıca bir aləm haqqında danışırıq. Bunlar deyək də bitkilərlə göbələklər arasında, yəni ümumiyyətlə canlılar arasında, canlı qruplar arasında, canlı aləmlər arasında keçid formalar hesab olunur. Simbiozdur. Çünki bunlar sadəcə uşaqlar iki canlı aləminin simbiozundan ibarətdir. Ayrıca bir aləm yoxdur.
Yani eğer siz Şibiyan takibindeki komponentler birbirinden ayırsanız, burada ne var? Mütlek ve mütlek olan hisselerden birine düşerler. Hisse nedir? Mütlek ve mütlek göbelek. Olan hisse göbelek. Göbelek hamısında var şu an. Yani simbiyoz halde yaşayan iki taraftan biri mütlek nedir? Göbelektir. Oldu mu? İkinci taraf ama değişebilir. Evet. İkinci taraf ne olabilir? Sıralı bakteriyalar yaşlı olabilir. Yaşlı olabilir. Yaşlı olabilir. Siyana bakteriya. Tamamen doğru. Hem bakteriyalar alemin numarındası olabilir. Yani göğü yaşlı olsun siyana bakteriyalar olabilir. Hem de olabilir. Hem de yaşıl bir hücreli yaşıl yosunlar olabilir. Ve burada bakalım inşallah. Bu canlıya haradansa gıdalanmak lazımdı mı? Yoksa özü atlatılır. Hem fotosentez ederek. Aha. Gıdalanmak lazımdı. Gıdalanmak lazımdı. Sen diyorsun çünkü atlatılır değil mi? Özünüzün maddeler dolayı. Tamam, ne doğru. Ha. Yosun veyahut da ki göğü yaşlı yosun atlatılır ve özü üzüm maddelerini en iyi hazırlayır. Düzüm inşallah. Ama bu zamanda ona ne olacak? Bu zamanda ona mütlek ne olacak? Işık lazım olacak. Hemşinin ne lazım olacaklar? Hemşinin su. Su da hale olmuş mineral maddeler lazım olacak. Eğer fikir verirseniz inşallah. Onu göbeleye aldım. Aa, sağ ol. Fikir verirseniz görürsünüz ki adeta şibya organizminde aftotrof hisse harda yerleşir inşallah? Kenar haricinde yerleşir yoksa ki merkezde yerleşir, ortada yerleşir? Merkezde. Ve yukarı ve aşağı kabuk katını adeten neler emeğe getirir? Adeten göbelek mitsilleri emeğe getirir. Düzüm inşallah. Ve böyle bir organizmde aydın mesele ki yosunun harcı mühitten su alması biraz ne yiyir? Çetinleşir. Ona göre de onun için bunu ne temin edilir? Onun için bunu göbelek mitsilleri temin edin. Yani göbelek onu öz içine hapselese de inşallah. Deyir ki, ay gözəlim yosunum, ay gözəlim göy yaşıl yosunum. Mən səninlə birlikdə yaşamaq istəyirəm, amma qorxma, sənə ziyan vurmayacağım. Mən də sənə fayda verəcəm. Sən mənə üzüm maddə ver, mən də sənə nə verim? Mən də sənə su verim, su gətirim sənə. Ağzımda su gətirmişəm məsələsi olmasın. Mən də sənə su gətirim. Su ilə birlikdə sənə mineral maddə də gətirirəm. Və sən nə qədər istəsən, üzüm maddə hazırla orada. İşıq, əsas məsələ amma işıqdır uşaqlar, düzdür mü? Yani ışık olmasa bu göbeleğin son demektir. Daha doğrusu ışık. Ben bir şey soruşabilirim. Yoksa bu üzüm maddeni hazırlayan da onu da ışıktan ve mineralizmlerden istifade edemeyir. Onda onun ne ihtiyacı var ki onlara? Aha. Aslında onun yok. Neyin ihtiyacı var burada? Burada göbeleğin ihtiyacı var. Ve fikirlerimizi bayağıdan öyle onu qeyd edeyim ki fikirlerimizde şibya organizminde göbeleğin sanki yosunu neyini yiyip hepsi edip saxlayıp ortada. Həbs edib saxlayıb ki, özü mühitdə nə ala bilməsin? Rahatlıqla su ala bilməsin. Əvvəzində suyu ona kim verir? Göbələk verir. Mən bəs onun üçün özü maddə hazırlayır. İşıq düşür, suyu və su mineral maddələrdə nə hazırlı, nə təmin edir onun üçün? Göbələk təmin edir. Orada kifayət qədər karbon qazı da var. Çünkü içi tənəfüs edirlər, düzdür mü? Və nədir? Onun üçün rahatlıqla... BDT, o nedenle böyle ihtiyacı var. Aha. Ya, aydın oldu mu? Yanına göre de BDT aslında göy yaşlı yosunu veyahut da ki BDT yaşlı yosunun buna ihtiyacı yoktu. Aslında böyle götürünür şu an o göbelek özü serbest yaşayabilmez değil mi? Torpaqdaki hazır üzüm maddelerden istifade edecek ve serbest yaşayacak. Düzdür mü? Aslında onun da ona ihtiyacı yoktu. Üzvü qalıqlara ihtiyacı var, ama sırf onda simbiyoz yaşamağa ihtiyacı yoktu. Ama bütün cəmiyyəti, bütün təbiyyətin isə buna ihtiyacı var. Bilirsiniz mi inşallah? Çünkü bu ikiliklik, yani bu duet deyək de inşallah, bu simbiyoz hayat. Yeni yaşayış yerlerinin de, yeni torpaq əməyə gəlmə proseslerinin baş verməsi üçün çox fayda aldı. Yani bunların ikisinin belə müştərək yaşaması heç də təsadüfü deyil inşallah. Təbiyyət üçün bunun çox büyük əhəmiyyəti vardır. Aydın mı? Biz ne dedik? Dedik ki, onlar başka canlıların yaşayabilmədikleri yerde gelirler, məskən salırlar. Onlar orada deyək də özleri öldükdən sonra, məhv olduqdan sonra üzvü qalığa çevrilirlər. Və həmin hissedeki deyək də torpaq yox idisə də orada, məsələn, ta ki, qum idisə, nə idisə, suxur nə idisə uşaqlar. Həmin hissə yavaş yavaş başlayır nəyə çevrilməyə? Yavaş yavaş başlayır torpağa çevrilməyə. Onun torpağa çevrilməsi artıq bura başka canlıların yayılması deməkdir. Eğer bitki varsa, ora otlayan heyvan gelecek.
ot yiyen heyvan varsa, ot yiyenle qidanın nəməyə gəlcək? Bölgədə ət yiyen heyvanlar gəlcək. Və beləcə də orada bir ekosistem formalaşacaq uşaqlar. Ona görə də əslində fikirləsək uşaqlar, görəsiniz ki, əslində burada bölgədə bu canlıların müştərək yaşaması özlərindən daha çox yerdə qalan digər bütün canlılar üçün və bütövlükdə təbiət üçün daha faydalıdır. Nəinki bir-biri üçün. Çünki bayaq da qeyd etdiyim kimi, onlar sərbəst şəkildə nə edə bilirlər? Sərbəst şəkildə yaşaya bilirlər hər ikisi. Ona görə də deməli, heç birisi əslində belə götürür, tam bir-birinə nasıldır, amma birlikdə müştərək yaşayırlar. Papaqlı göbələrə götürəcəklər. Papaqlı göbələrlər özləri sərbəst yaşaya bilmirlərmi? Yaşaya bilirlər. Və yaxud da ki, məsələn, şam ikisi özü deyə sərbəst yaşaya bilmirmi? Göbələk olmasa. Yaşayır. Amma bu ikisinin birlikdə fəaliyyət göstərməsi həm buna faydalıdır, həm digərinə faydalıdır, həm də eyni zamanda o torpağa faydalıdır. Aydındır mı uşaqlar? Yəni, göbələk bunun sorma səthini artırmaqla, həm də ona müxtəlif mineral maddələri təmin eləmiş olur uşaqlar. Ən çox da deməli, fosforla təmin eləmiş olur deməli, göbələk mitosisi aminobitkiləri. Biz sizinlə nə öyrənmişdik? Mikorizalardan biz sizinlə danışmış uşaqlar. Ona görə bugün onun üzərində çox dayanmadım. Dedik ki, kütlərin altında hansı göbələk yaşadı? Sarı göbələk idi, düzdür mü? Şam bitkisinin altında yaşılbaş nədir? Diyağlı göbələklər idi. Toz ağacının altında toz ağacı göbələk idi. Deməli, ağaca qovağın altında isə hansı göbələk idi? Qırmızı baş göbələk də ağaca qovaqdan mikoriza əmələ gətirdilər. Yəni, burada belədiyyətdə heç biri əslində tam asılı deyil inşallah. Hər biri səbəb şəkildə yaşaya bilər. Amma onların birlikdə yaşaması bir-biri üçün bir-birinin işini asanlaşdırır. Bir-birinin işini asanlaşdırır və şam bitkisi daha çox fotosintez etmək imkanı əldə edir. Və ona görə deməli, gördüyünüz kimi təbiət üçün bunların çox böyük faydası, bu müştərək yaşamaların çox böyük faydası olmuş olur. Demək, şibiyyət alımında neçə canlı aləmin nümayəndəsi rast gəlmək olar? Biz artıq deməli, bunu danışdıq. Şibiyyədə ümumiyyətlə, üç aləmin nümayəndəsi rast gəlmək olar, amma eyni anda yox uşaqlar. Bir şibiyyədə əgər deməli, göbələk varsa, göbələk heç hamısında var uşaqlar, amma bir şibiyyədə əgər yaşıl yosun varsa, göy yaşıl yosun yoxdur. Göy yaşıl yosun ya da ki, sianobakteriya varsa, yaşıl yosun yoxdur. İkisindən bir olacaq. Oldu mu uşaqlar? Nə üçün şibiyyə simbioz orqanizm hesab olunur? Çünki bir-birinə qarşılıqlı şəkildə nə vermiş olurlar? Qarşılıqlı şəkildə fayda vermiş olurlar. Şibiyyə tallomunun yaşaması üçün vacib şərtlər hansılar oldu? İşıq və rütubət. İşıq, istilik. Düzdür mü uşaqlar? Fotosintezin sürətlə şibiyyənin böyüməsi arasında hansı mütəlansiblik vardır? Düz yoxsa tərs? Düz. Düz. Çünki böyümə proseslərində nə sərf olunur uşaqlar? Böyümə proseslərində. Enerji üçün də yaxşı nə lazımdır? Qidalanmaq lazımdır. Qida maddəsini burada təmin edən nədir? Fotosintez. Necə gəlin, baxaq nəyə? Şibiyyələr hansı üçün var? Çox anlar. Buna baxın. Şibiyyələrdə əvvəl uşaqlar hər bir canlı özü sərbəst şəkildə nə edə bilir? Çoxala bilir. Məsələn, buradakı göbələklər nə üçün çoxala bilərlər? Göbələklər. Çoxala bilərlər. Vitselinin vəziyyətdə vegetativ yolları da çoxala bilərlər. Düzdür mü uşaqlar? Göbələk ayrıca özü çoxalacaq. Yosundurma və yaxud da ki, göy yaşıl yosundurma, onlar da ayrıca özləri sərbəst şəkildə nə edəcəklər? Çoxalacaqlar. Düzdür mü? Və belə olduqda artıq orada hüceyrələrin sayı artdığına görə nə artmış olur uşaqlar? Qabığa təzyiq artmış olur. Düzdür mü? Bəli. Bu qabığın dağında az hüceyrə toplasın. Bir də var ki, hər biri ayrı altında çox olur və hüceyrələrin sayı çoxalır, təzyiq artdı. Belə qabığın sonu nəyə qutaracaq? Belə qabığın sonu parçalanmaya qutaracaq. Tallon müxtəlif hissələrə parçalanır və nəyəmiş oldu? Bu şəkildə deməli, çoxalmış oldu, sayını artırmış oldu. Digər tərəfdən də uşaqlar nə baş verirdi? Digər tərəfdən də bildiyiniz kimi uşaqlar burada ayrı-ayrı hüceyrə qrupları əmələ gəldi. Həmin o ayrı-ayrı hüceyrə qrupları nə edir uşaqlar? O hüceyrə qrupları şibiyyənin daxilində nə edir? Toplaşırdı və daha sonra onların da böyüməsi nəticəsində, o hüceyrə qruplarının böyüməsi nəticəsində təzyiq belədir, yaranırdı və şibiyyə qabığı nə edir? Partlayırdı və şibiyyələr ətrafa yayılırdılar. Yəni, daha doğrusu belədir, onların sayı artmış olurdu. Şibiyyələrin hansı formaları var uşaqlar? Qazmaq şəkili şibiyyə var. Məsələn, siz burada nəyə görə bilərsiniz? Deməli, divar şibiyyəsi olan ksantoriyanı görə bilirsiniz uşaqlar. Deməli, bu qazmaq şəkili şibiyyədir. Parmeliyanı görürsünüz uşaqlar. Bu hansı şəkildə, hansı şibiyyədir? Bu şəkildir. Yapaq şəkili deməli, şibiyyədir. Bu isə deməli, gördüyünüz kimi kol şəkili şibiyyələrdir.
İslandiya mamırı deyilir, Cetraria dediğimiz, maral mamırı dediğimiz və yaxud da ki kladonya dediğimiz şibələr məhz kol şəkilli şibələrə aiddir. Şibələrin əhəmiyyətinə gəldikdə uşaqlar, onların təbiətdə əhəmiyyətlidir. Şibələrin əhəmiyyəti ilk növbədə onların torpaq əmələ gəmidə iştirak etməsinin ibarətdir. Bayaqlarında qeyd elədik ki, onlar istənilə bir, məsələn, qayalıqlarda və s. haradasa bitə bilirlər, yəni ilk pionerlər onlar uşaqlar. Otosintezə ilə üzüm maddədən əmələ gətirilər və nəhayətdə onlar da bütün canlılar qazimlər kimi axıda nə olacaq sonra? Təbii ki, məhv olub gedəcəklər və məhv olduqda üzvü qalıqları mənə həmin o hissələrdə qalır ki, bu da torpaq əmələ gəlmə prosesinin yaranmasına səbəb olub. Deməli, təbii indikator rolunu oynayırlar. Yəni, bunlar nədir uşaqlar? Bunlar havanın çirkinlik dərəcəsini göstərirlər. Əgər bir yerdə şibiyə varsa uşaqlar, bilin ki, həmin havada deməli, qazların göstəricisi, çirkləndirici qazların, xüsusilə də kükür qazlarının göstəricisi normadadır. Əgər bir yerdə şibiyə yoxdursa uşaqlar, bu o demək ki, orada normadan artıq nə var havada? Kükürt qazları var. Kükürt çirkləri. Aydındır mı hava? Bu onun göstəricisidir. Buna görə də deməli, müsabiqədə bəzən belə suallar düşür. Məsələn ki, əgər burada şibiyə sayı çoxdursa, məsələn, nə haqqında, kükürt qazı haqqında hansı fikir yürütmüyorlar və s. Bax, belə bir suallar düşür. Texniki məqsədlərlə, məsələn, ondan nə almaq mümkün uşaqlar? Onlardan lakmus almaq mümkündür. Lakmusda nə idi uşaqlar? Mühitin lakmusda bir nəyidir? Lakmus kişi boyaq maddəsidir. Onunla biz mühitin turş və yaxud da ki, qələvə olduğunu yoxlaya bilirik. Əgər bir, hər hansı bir mühitin mühitə tökdükdə lakmusu o, belə deyək də, göyərirsə, bu hansı uşaqlar? Bu, nəyidir? Bu, qələvə mühiti göstərdi. Əgər qırmızı rəng alıbsa, biz buna nə deyik? Biz buna turş mühit deyirik, yəni pH-ını göstərir müəyyənləşdirmiş. Dərman müalicə və əhəmiyyətindən bayaq danışdıq uşaqlar. Bayaqların bir sizinlə danışdıq. Bayaq biz sizinlə deməli, danışdıq, məsələn, penisil göbələyini. Düzdür mü uşaqlar? Penisil göbələyindən danışdıq, yox, burada özür istəyirəm, burada şibələrdən danışdıq bilsinlər. Məsələn, İslandiya mamırı dediyimiz, uşaqlar, Cetraria mamırı insanlar tərəfindən yeyilən bir mamırdır və onun, deməli, mədə bağırsaq sisteminin xəstəliklərinin müalicəsindən istifadə olunur. Bu, uşaqlar, heyvanların yolu təşkilidir. Məsələn, şimala doğru getdikcə, belə deyək ki, ağac və kol bitkiləri başda yavaş-yavaş ot bitkilərlə əvəz olmağa, onlar da nəhayətdə... Maral mamırı məsələn maralların qidasıdır. Bəli, maral mamırı dediyimiz, əslində burada mamır sözünü işlədik, bu isə amma mamır deyil uşaqlar, bildiyiniz kimi. Maral mamırı, bəli, şimal maralların... Əslində bunlar təsərrüfatda da neyinlər uşaqlar? Bunlar təsərrüfatda da orada yaşayan canlılar çoxaldılar, daha doğrusu insanlar çoxaldılar. Şibələr haqqında hər şey məlum oldu mu uşaqlar? Bir də onu qeyd edək ki, şibələr hansı mühiti sevmirlər? Sevirlər daha doğrusu. Turş mühiti. Turş mühiti qeyd eləmədik. Onu da qeyd edək ki, şibələr turş mühiti sevirlər. Və ona görə də adətən hansı torpaqlarda olmurlar? Adətən onlar şumlanmış torpaqlarda olurlar yoxsa olmurlar uşaqlar? Olmurlar. Onlar deməli, olmurlar. Aydın mı? Bir də bayaqlarımız sizinlə çovdar mahmızından danışdı uşaqlar. Amma bir şey qeyd eləmədik ki, çovdar mahmızı özü də deyək də parazit olsa da, amma digər tərəfdən onunla nə kimi istifadə olunur? Ondan dərman məqsədi ilə istifadə olunur. Həmin o mahmızlar toplanır və onlardan aptiklərə təhvil verilir və onlardan xüsusi dərmanlar hazırlanır. Və bir də onu qeyd eləmək istəyirəm ki, uşaqlar, papaqlı göbələklərin zəhərli olmayanlarında artıq görürsünüz ki, rəngi başlayıb dəyişməyə, qaralmağa başlayıb. Onu artıq yemək olmaz uşaqlar. Çünki rənginin dəyişməsi onda çürümə proseslərinin getməsini göstərir. Çürümə prosesi zamanı isə mütləq həmişə maddələr yanır, nə cür maddələr yanır? Zəhərli, orqanizm üçün zəhərli maddələr yanır. Yəni, papaqlı göbələklər özləri, daha doğrusu yeməli göbələklər özləri də köhnəlikdə artıq zəhərli və zəhərli ola bilirlər. Amma olan içərisində parazit olanları yoxdur. Yəni, zəhərli olanları var, amma parazit olanları yoxdur. Və indi isə gəlin bir hüceyrələr yarım aləmi və onun sarkomastigaforlar və infuzorlar tipi haqqında danışaq. Bir hüceyrələrin təsnifatına gəlmək uşaqlar. Ümumiyyətlə uşaqlar, təsnifat vahidləri çox fərqli-fərqlidir uşaqlar.
çox fərqli-fərqli təsnifat vadilərinə rast gələ bilərsiniz siz. Məsələn, bizim köhnə sistemlərdə, məsələn, canlıları bir imperiya olaraq qeyd edirlər. Amma bəzi təsnifat vadilərində canlılar aləmləri, sadə və ya da ki, elə-belə canlılar yazılır. Artıq bunun imperiya mı, nəsə mi olduğu qeyd olunur. Amma bəzi yerlərdə bunu imperiya olaraq qeyd edirlər. İmperiya nə oldu? Canlılar oldu. Və bundan sonra biz sizə domenlərə ayırıq uşaqlar. Domenlərdə nələr var? Domenlərdə eukaryotlar var. Və nələr var? Prokaryotlar. Prokaryotlar var. Prokaryotların da özünün içərisində uşaqlar. Bakteriyalar var idi. Bir də nə var idi? Bir də arxeylər var. Yəni onu da oradan ayıracaq. Amma bugünlə biz sizinlə bir hüceyrələrdən danışarkən hansından danışacaq? Eukaryotlardan danışacaq. Aydındır mı? Ondan sonra domenlər artıq nəyə ayrılır? Dominlər artıq tiplərə, BDT şöbələrə və s. ayrılıdır. Oldu mu inşallah? Amma deməli, BDT burada biz aləmi ayıracaq. Aləm oldu nə? Aləm oldu heyvanlar, yəni dominlər daha doğrusu aləmlərə ayrılır. Ondan sonra artıq deməli, heyvanlar aləmdir mi, bitkilər aləmdir mi, göbələklədir mi, şöbəyə, tipə və s. ayrılıdır. Aləm oldu heyvanlar, buradan bir yarım aləm də ayıracaq inşallah. Bu nə oldu? Bu oldu deməli. Hüceyrələr. Düzdür mü inşallah? Bəzi təsnifat vahidlərində domenlərin əvəzinə aləm üstü də yazılır uşaqlar. Amma müasir təsnifat vahidlərində bu domen olaraq göstərilir. Yarım aləm oldu bir hüceyrələr və ya da ki, biz bunu ibtidailər də deyə bilərik. Tip isə olacaq nə? Ya sarkoma stigoforlar, ya da infuziyolar tipi haqqında danışacaq. Əslində, bir hüceyrəli deməli, orqanizmlərə 5 tip aiddir uşaqlar. Bir hüceyrəli heyvanlar daha doğrusu 5 deməli, tip aiddir. Biz onlardan ancaq ikisi haqqında danışacaq. Əvvələ biz sizinlə sporlar tipinin nümayəndəsi olan malariya plazmodumu haqqında da danışacaq. Amma artıq malariya haqqında biz sizinlə daha yuxarı siniflərdə, məsələn, çoxalmanın şizagoniya adlanan növünü keçərkən və yaxud da ki, infeksiyon xəstə, 10-cu sinifdə infeksiyon xəstəliklər və s. keçərkən biz orada danışırıq uşaqlar. Artıq 7-ci sinifin zoologiya dərsində deməli, sporlar tipi haqqında danışılır. Və deməli, sarkoma stigoforlar tipinin özünün iki sinifi haqqında danışacaq uşaqlar. Sarkodinlər sinifi və qalçıllar sinifi haqqında danışacaq. İnfuzorlar tipinin isə bir sinifi haqqında danışacaq. Bu da hansıdır? Kirpikli infuzorlar sinifi haqqında danışacaq. Şəkildə gördüyünüz hansı canlı uşaqlar? Şəkildə gördüyünüz adi. Adi amur. Sizin də onun hissələrini deyəcəksiniz, mən yazacağım. Çünki biz sizinlə bu barədə danışmış uşaqlar. Ona görə də bunu qoymuşam, sizin öhdənizə yazmamışam. Adi amur hansı tipin nümayəndəsidir? Adi amur. Sarkomastigoforlar. Tamamilə doğrudur. Buna da uşaqlar fikir versiniz. Adında, tipin adında. İki söz var. İki sözün birləşməsində əmələ gəlir. Sarko və mastigafora. Sarkodinlər burada kökə yaxınlar deməkdir. Yəni, yalancı ayaq əməyə gətirənlər. Bura aiddə amöblər. Aydındır mı? Mastigafora qamçı deməkdir. Yəni, nələ? Qamçılılar. Tip də buradan götürür. Sarko, mastigaforlar. Yalancı ayaq əməyə gətirənlər və qamçılılar. İkisi birlikdə. Aydındır mı uşaqlar? Və ona görə biz sizə burada nəyə ayırdıq? Burada ayırdıq ki, deməli, adi amöb buradan hansı sinifə aid oldu? Sarkodinlər. Sarkodinlər. Doğrudu. Bütövlükdə bu nədir uşaqlar? Bu nədir? Bu gördüyünüz kimi bu, deməli, belə deyək də, hüceyrənin özüdür. Düzdür mü? Və bu hüceyrənin nəyi var uşaqlar? Bu hüceyrədə siz bax burada nəyə görə bilirsiniz? Bu nə olacaq? Bu onun qılafı olacaq. Düzdür mü uşaqlar? Qılafda biz sizinlə plazmatik membrandan mütləq danışacaq uşaqlar, amma hüceyrə divarından danışmırıq. Və eyni zamanda amöbün ümumiyyətlə hüceyrə divarının çox öldürdüyü hüceyrə qılafının nazik olması haqqında danışacaq. Yoxsa əks halda o nəyə bilməzdi? Nəyə əməl gətirə bilməzdi? Yalancı. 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 Bu nə olacaq uşaqlar? Madiriyyətli gördünüz. Bu? Stoplazma. Plazma olacaq. Stoplazma. Vakuollar bir də. Yəbəs uşaqlar bir də. Vakuollar. Qida vakuollar. Qida nələrdir? Vakuollar ağrı. Qida, deməli, və yaxud da ki, həzm vakuollar da devlət üzrə uşaqlar. Qida vakuollar yaza bilər və eyni zamanda biz bunu yaza bilərik? Həzm vakuolları yaza bilərik. Gördünüz ki, uşaqlar, həzm vakuolları belədirsə, müxtəlif hissələrdə ola bilər, ola bilər. Bu isə nə ola bilər uşaqlar? Bax bu. Gördünüz. İfrazat vakuolu. İfrazat vakuolu. Aşağılar. İfrazat vakuoluna biz başqa nə cürat vermişdik? Nə inəyən vakuol? Yığılmaq.
açılan vaxtlarını vermişdir. Yəni, inşallah, amöbün hərəkəti haqqında danışmağa ehtiyac varmı? Biz sizinlə canlılarda hərəkətdən danışanda amöbün hərəkəti haqqında həm onun videosuna baxmışıq, düzdürmü inşallah? Həm də onun nə cür hərəkət eləməsi haqqında danışmışıq. Əslində, canlıların qidalanmasından danışanda, biz orada da bundan danışmışıq. Nə demişdik? Demişdik ki, fagositoz yolla qidalanır. Yəni, fagositə üsulu ilə daha doğrusu qidalanır. Qidalanması heterotrofdur, amma üsul nədir inşallah? Fagositozdur. Yəni, nə deməkdir bu? O yalancı ayaqlar əmələ gətirir, qida hissəciyini alır həmin o yalancı ayaqların əhatəsini, düzdürmü? Və artıq baxın inşallah, bu hissə nədir? Bu hissə membrandır da, düzdürmü? Bax, bura membrandır. Qalır bunun içərisində və membranla əhatələnmiş, məsələn, elə təsəvvür ki, bu qidadır. Bu, burada qanın membranla əhatələnmiş şəkildə olur. Həzm vakolu əmələ gəlir, stoplazmadan buranı əmələ gəlir, xüsusi maddələr ifraz olunur və burada nə olur inşallah? Burada parçalanmış olur. Və yaxud da ki, nə demişdi uşaqlar? Lizosomları olur bunların. Hansının ki, içərisində nə var idi? İçərisində fermentlər var idi. Həzm vakolları həmin lizosomlarla birləşir. Bu şəkildə qeyd edə bilərsiniz. Lizosomlarla birləşir və lizosomlardakı fermentlərin hesabına qida maddələri nə edir? Həzm olur. Həzm olmamış qida maddələri yenə nə edirdi? Cərəyan açılırdı. İstənilən bir yerdə yalancı ayaqları əmələ gətirir, yenə həmin hissə açılır və bu dəfə artıq həzm olmamış qida qalıqlarını xaric edirdi. İfrazat vakolu nəyin tənzimləməsində iştirak edir uşaqlar? İfrazatın. Yəni burada ifrazat hansı maddədən söhbət gedir uşaqlar? Su. Sırf sudan söhbət gedir. Aydındır mı? Sırf sudan söhbət gedir uşaqlar. Yəni ifrazat vakolu dediyimiz bədəndə osmotik təzyiqi tənzimləmək üçün uşaqlar. Osmotik təzyiqi tənzimləmək üçündür. Aydındır mı? Bir də axır biz sizinlə nə dedik uşaqlar? Dedik ki, belə deyək, bitki hüceyrələrində hüceyrə divarı vardır. Düzdür mü? Və onların hüceyrələri su uçsalar da, amma o hüceyrə divarı gərilir deyə, hüceyrə partlamır uşaqlar. Amma heyvan hüceyrəsi belə deyək, qeyri-məhdud şəkildə su uda bilməz. Heyvan hüceyrəsi bunu uduqda onun qılafı neyəcə uşaqlar? Onun qılafı partlayacaq, çünki onun hüceyrə divarı yoxdur, gərilə bilmir o. Müəyyən qədər gəriləcək, ondan sonra partlayacaq. Ona görə də burada mütləq ifrazat vakolunun olması lazımdır ki, o suyun miqdarı neynəsin? Tənzimləsin. Osmotik təzyiqi neynəsin? Tənzimləsin. Aydınmı inşallah? Yəni, ifrazat vakolunun əsas xüsusiyyəti budur. Yadınızda da biz sizinlə bir videoda, deməliyəm, infuzor təhlikdə ifrazat vakolunun necə yığılıb açılmasını görmüşdük. Göstər. Yəni, o əmələ gəlir, partlayır. Yəni, yox olur, əmələ gəlir, yox olur, əmələ gəlir. Və belə deyəndə, daha doğrusu, partlayır, əmələ gəlir, partlayır, əmələ gəlir. İkinci şəkil nədir uşaqlar? Bu isə gördüyünüz kimi yaşıl. Yaşıl. Siz deyəcəksiniz, mən yazacağım uşaqlar. Hansı sinifə aid olacaq? Damçılar. Damçılar sinifinə aid olacaq. Çünki nəyə var uşaqlar? Çünki onun çox güzəl. Qamçısı vardır. Qamçını hətta böyük dəfə bizim gözümüzə belə girdir ki, baxın, mənim qamçım var, siz nətər mənə səhs ola bilərsiniz ki, başqa deməli, bir hüceyrələrlə. Qamçılara aid gördünüz kimi uşaqlar və onun gördüyünüz kimi müəyyən bir sabit nəyə vardır? Sabit bir bədən forması vardır uşaqlar. Çünki onun qılafı, amöbün qılafına nisbətən daha necədir uşaqlar? Daha möhkəmdir. Və onda da o müəyyən qədər sabit bir formaya malik olur və BDT amöb kimi öz formasını dəyişmir. Nə görsün uşaqlar siz burada? Bu nə olacaq? Nüvə. Nüvədir mi? Yoxsa nüvə budur? Nüvə. Kırmızı gözlü. Aha. Nüvədir. Hansıdır nüvə orada? Mənim qələmə. Mən narıncı mı? Narıncı mı? Kırmızı rəhd olanın. Nüvə olacaq. Düzdür mü uşaqlar? Nüvədir. Aha. Sonra bu kırmızı nədir uşaqlar? Kırmızı. Kırmızı gözü. Kırmızı gözü. Kırmızı gözü. Uşaqlar? İşığa tərəfi önəmək. İşığa həssasdır. Çünki onun yaşıl nələr var uşaqlar? Yaşıl, kloroplastları var idi. Kloroplastlar. Bu da nə olacaq uşaqlar? Bu da ifrazat. Vakol. İfrazat vakolunun sayı, yığılıb açan vakolların sayı hansılarda 2 dəfə idi uşaqlar? Yadınıza salın. Ulandamada da 2 dənə. Ulandamada da bir də hansında? Bir də? Ulanında. Deməli, Volvox-da yadınızda qeyd eləmişdik. Volvox-da Landamandanın eyni quruluşa malik olan bir hüceydir. Bu sənə düşərlər, bax, bunu görürsünüz burada, bu mitoxondridir. Mitoxondri
bütün eukaryot orqanizmlər hüceyrələrdə var deyəcəm. Ancaq hansılardan başqa deməli məsələn bizim eritrositlərimizdə məsələn o yoxdur. Aydın misal. Və gördüyünüz kimi yaşıl evqliyinə xloroplastların olması hesabına necə qidalanır uşaqlar? Həm avtotrof qidalanır, fotosintez edir, həm də hidrotrof qidalanır. Ona görə onun nəyə ehtiyacı var uşaqlar? Onun qırmızı hüceyrəyə ehtiyacı vardır. Amma yadınızda biz sizə keçən dəfə xlorelladan danışanda qeyd eləmişdik ki, xlorella da deməli fotosintez edir, amma niyəsə xlorella monadanın yaşıl evqliyanın qırmızı gözcüyü var, onunki yoxdur. Niyə siz bilən? Həmçün ki, onun qamçıları yoxdur. Bu isə nədir? Bu sözün qamçısı var. Deyir ki, mənim keyfim hərəkətdə, mən orada nə edirəm? Orada gedirəm. İşıq tapmışam, işığa tərəfdə gedirəm. Suyun əksinə də ola bilər bu, su axının istiqamətində də ola bilər bu. Su axının istiqaməti olanda lap yaxşı, çox gözəl. Amma suyun axının əksinə olanda bu zaman necə biraz enerji xərcləmək məcburiyyətində qalacaq. Düzüm uşaqlar. Bu isə nədir? Bu isə infuzor tərnikdir. Bu infuzor tərnikdir. Yazaq uşaqlar. Bu nə olacaq? Bax, bu. Kirpiklərdən başqa bu hüceyrəvi nə olacaq sonra bu? Hüceyrəvi. Dəlik. Ağız. Ağız olacaq. Nov şəkildir. Adət bəli, nov şəkildir. Gördünüz ki, hüceyrəvi ağızdır. Kənarda da nələr vardır? Daha uzun da nə var sonra? Kirpiklər var, gördünüz ki. Kirpiklər. Bu nə olacaq sonra? Bax, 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 bu. Ox qoyulmuş, amma biz yazaq. Bu nə idi? Qısa udlaq var idi. O da yazıq hüceyrəvi udlaq olacaq. Təbii ki, bu da... Bu nə olacaq uşaqlar? Bu həzm nə olacaq? Həzm bakul olacaq. Göz baxın uşaqlar. Bax bunun mahiyyəti nədir? Bax görürsün bu udlaqla gəldi, ən nəhayətdə qovuq əmələ gəldi. Kivir həm də udlaq isə, yəni bədənin bir hissəsi dəsin, membrandır, düzdür uşaqlar. Gəlir, burada qidanı elə kəsəlim, bu hüceyrəsi qidanı. Qidanı bax belə əhatə eləyir, sonra bu membran buradan kəsilir və qovuq orada nə eləyir? Qovuq ayrılır. Ayrılıb daşınır bədən hüceyrənin müxtəlif hissələrinə, lizosomlarla birləşib və həzm prosesi gedir. Aydındır mı? Amma burada artıq amöbdə olduğu kimi bədənin hansı hissəsindən gəldi, qida tullantıları xaric olur. Ona görə bu nə olacaq uşaqlar burada? Hansı təliyə olacaq? Tullantı. Tullantı təliyə. Ay, sonra tullantı olacaq. Bəs bu nədir uşaqlar siz bilən? Olar. Müxtəlif nələrdir? Müxtəlif orqanoidlərdir. Yaza bilərsiniz. Orqanoidlər yaza bilərsiniz. Yəni, hüceyrədə olan müxtəlif orqanoidlər yaza bilərsiniz. Amma bunlar isə nədir uşaqlar? İfrazat. İfrazat vakuolu. Və ifrazat vakuolu. Uşaqlar, ifrazat vakuolu. Onda bir dənə deyil, neçə dənədir? Düz, iki ədəb. Bu nədir uşaqlar? Bu, kiçik nədir? Kiçik nüvə. Nədir? Nüvə, o bir sürü. Yandakı da böyük nüvə. Bunlardan hansı məhv olsa infuzor məhv olar? Böyük nüvə. Böyük nüvə. Çünki bütün həyat prosesi böyük nüvə daxilindəcək, amma kiçik nüvə yalnız cins prosesi yenidir. Tamamilə doğrudur. Tamamilə doğrudur və danışan fidan edir səhv eləməncə, düzdür mü? Bəli. Bəli, tamamilə doğrudur uşaqlar. Yəni, vegetativ funksiyalar, yəni orqanizm üçün bu həyata vacib olan funksiyalar yerinə yetirir nə? Böyük nüvə. Düzdür mü uşaqlar? Kiçik nüvə isə fidanın da qeyd elədiyi kimi cinsi prosesdə iştirak edir. Buradan hansı nəticəyə gəldi uşaqlar? Bir hüceyrələrdə hansı proses gedə bilər? Cinsi proses gedə bilər. Amma biz buna çox alma deməyəcək uşaqlar. Nəyə görə demirik? Biraz sonra biz sizinlə bunu bəhbərləyəcək. İndi gəlin bir yadınıza salaq uşaqlar. Biz sizinlə deməli, bir hüceyrəli ibtidai orqanizmlərin həyat fəaliyyəti haqqını demək olar ki, ayrı-ayrı dərslərimizdə danışmışıq. Məsələn, onların çoxalması haqqında danışmışıq, düzdür inşallah. Məsələn, baxın, bu infuzor tərlikdirsə, belə çəkin, mən bunu belə çəkməyə çalışım. Ta ki, bu infuzor tərlikdir, düzdür inşallah. İnfuzor tərlik necə bölünəcək inşallah? Daha doğrusu, hansı yolla çoxalacaq? Onun qeyri-cinsi çoxalması hansı yolla baş verəcək?
Bölme yoluyla. Bölme yoluyla. İçe bölme yoluyla. İçe bölme yoluyla çalınca. Başka. Ve ipucu terlik enine bölünecek yoksa uzunluğa bölünecek inşallah. Uzunluğa. Bu onun küçük üniversite, bu da onun büyük üniversite. Evvelce uzunluğa doğru bölünüyordu her şey ikileşecek. Şimdi bakalım. Uzunluğa da bölünse, enine de bölünse her şeyin ikileşmesi lazımdı. Ama ne var? Evvelce ne baş verdi inşallah? Evvelce nüvelerin bölünmesi baş verdi. İnşallah. Böyünü ve bölünüldü, kiçiyi de bölünüldü. Bunlar hareket edildiler. Bak, gördüğünüz gibi beden ve arka çelen. Anladın mı? Bu da bu. Sonra hücresi ortadan etmesi baş verdi. Ortadan ve bu zaman bir şey verirse inşallah. Kimse mikrofonu kessin de karşısında telefon gelip mesaj geldi yemeğiniz. Demek bile. Fikir verseniz görürsünüz ki burada ifrazat vakuolunun biri bu hücrede kaldı, biri diğer hücrede kaldı. Yani bedenin arka hissesinin birine kaldı, anadan yadigar olarak, cehiz olarak. Ön hissesi de o birisine kaldı. Aydın mı inşallah? Ve ona göre de hansının ki bedeninde ön hissesi var, o arka hissesini bərpa edecek. Hansının ki arka hissesi var, o da hansı hissesini bərpa edecek, o da ön hissesini bərpa edecek. Bu da neye hissesini baş verecek inşallah? Böyük nüvədə olan nələrin hesabına? Məlumatlar ardadır uşaqlar. Böyük nüvədə. Kromosomlar. Kromosomlar. Kromosomların hesabına nə edəcək? Özünü bərpa edəcək. Evqlenəyə baxsaq uşaqlar. Evqlenəyə baxsaq. Evqlenə də bölünmə nə cür gedəcək uşaqlar? Evqlenə də bölünmə artıq buradan gedəcək. Düzdür mü uşaqlar? Amma uzunluğa bölünməzdən əvvəl, təbii ki, əvvəlcə bunlar nədir inşallah? Eukaryotlar və bunlar da bölünmə hansı yolla gedir? Bölünmə mitoz yolla gedir. Düzdür mü inşallah? Hə, mitoz yolla. Deməli, əvvəlcə nəyin bölünməsi lazımdır? Əvvəlcə nüvənin bölünməsi. Nüvənin bölünməsi baş verir, amma bu dəfə artıq bölünmə uzunluğa gedəcəyinə görə nüvə hara çəkilir inşallah? Nüvə yanlara doğru çəkilir. Artıq ön və arxa hissəsi yox. Yanlara doğru çəkilir. Və yavaş yavaş bax bu qamçının dibindən şırım əmələ gələcək. Şırım yavaş yavaş dərinləşdikcə, nə olacaq sonra dərinləşdikcə beləcə hüceyrə yavaş yavaş ayrılmağa başlayacaq. Amma əslində əgər qırmızı gözcük burdadırsa aşağılar, bu bölünmə hardan başlayacaq? Bax burdan başlayacaq. Çünki birinə nə qalır? Birinə qamçı qalır valideynin. Birinə nə qalır? Qırmızı gözcük qalır. Gözcük. Bunda nə əmələ gəlməli aşağılar? Bunda qamçı əmələ gələcək. Bunda isə nə əmələ gələcək? Kırmızı gözcüyə əmələ gələcək. Aydın mı? Və belə də gördüyünüz kimi bax belə dərinləşdi. Ən nəhayətdə ikisi ayrılacaq. Ondan sonra uşaqlar yenə də nüvədə saxlanılan məlumatların əsasında bütövlükdə hücrə özünü yenəyəcək. Tamamilə bərpa edəcək. Aydın mı? Yəni bu elə bizim də hücrələrimizə aid uşaqlar. Hücrələrimizdə dəqiqədə bilirsiniz nə qədər mitoxondriya, nə qədər nə bilim başqa orqanoidlər hamısı məhv olub gedir. Amma nüvədə nə var aşağılar? Nüvədə hamısı haqqında məlumatlar var. O məlumatların hesabına yenə də neyiniyir? Hər şey özünü bərpa edir. Aydındır. Ona görə nüvə burada çox vacibdir aşağılar. Aydındır mı? İndi keçək nəyə? Keçək biz burada sizinlə infuzor tərliyin cinsi prosesinə. Nə başlayır aşağılar? Gördüyünüz kimi, bax məsələn bu iki ayrı-ayrı infuzor tərliklərdir. İmpuzo tərliklər baxın öz bədənləri ilə, yəni özlərinin bədən hüceyrəsi ilə, yəni olan bir dənəcəsi, o da bədən hüceyrəsi. Bir-birinə nədilər inşallah, yaxınlaşdılar və aradakı ara kəsmə nə idi? Qılaflar əridi, gördüyünüz kimi. Və onların arasında bir nə yarandı? Bir körpü yarandı. Və eyni zamanda burada hansı proses getdi inşallah? Baxın, diqqətlə baxın, burada bir meyoz prosesi getdi. Meyoz nəticəsində nüvələr nə idi? Nüvələr bölündü. Amma söhbət hansı nüvədən gedir inşallah? Söhbət böyük nüvədən gedir, yoxsa kiçik nüvədən? Baxın, aşağıya baxın. Kiçik nüvədən. Kiçik nüvədən. Böyük nüvə, gördüyünüz kimi olduğu zaman qaldı. Böyük nüvədə heç bir proses getmir. Söhbət kiçik nüvədən gedir. Bayaqlarım, yoldaşlarımız nə qeyd elədilər? Dedilər ki, kiçik nüvə sırf nədə iştirak edir? Sırf cinsi prosesdə. Aydın mı inşallah? Və nə baş verir? Meyoz bölünmə getdi. Meyoz bölünmənin nəticəsində 4 nüvə bunda mənə gəldi. 4 dənə nüvə bundan mənə gəldi. Olur mu inşallah? Daha sonra nə baş verir inşallah? Gördüyünüz kimi, konjugasiya nəticəsində, daha doğrusu bunlardan 3-ü nədir? 3-ü məhv oldu, getdi. Gördüyünüz kimi. Sonra
Deməli, baxın, burada gördüyünüz kimi, belədir, nüvələrin yer dəyişməsi baş verəcək. Baxın, üçü bundan məhv oldu getdi, üçü də bundan məhv oldu getdi. Nə qaldı yerdə? Deməli, belədir, burada üçü məhv oldu. Yəni, burada belə göstərsədə, amma nədir? Bu özü nəyət uşaqı bölündü. Aydın mı? Bu özü bölündü, oldu iki dənə. Bu da özü bölündü, oldu iki dənə. Və sonra bunların yer dəyişməsi baş verir. Yer dəyişmə baş verdi, nə baş verir? Bunun nüvəsi keçir bu hüceyrəyə. Bu hüceyrənin nüvəsi keçir bu hüceyrəyə. Qırmızı ilə göy ilə fərqləndiriblər ki, başa düşəsiz hansı nədir. Və keçdikdən sonra həm bu hüceyrədə nüvələrin birləşməsi prosesi baş verir, həm də digər hüceyrədə nüvələrin birləşməsi baş verir. Və nüvənin xromosom yığımı bu dəfə nə olacaq aşağıda? Bu dəfə 2N olacaq. Aydındır mı? Amma sonra nə baş verir aşağıda? Sonra yenə də nüvənin bölünməsi baş verir. Fikir verir inşallah. Neçə dərəcə yeməl gəlib burada? Neçə nüvə məl gəlib? 8 yeni nüvə məl gəlib. Asıl. 8 dənə yeni nüvə əmələ gəlmiş oldu. Və fikir versəz görəsiniz ki, bu nüvələrdən yenə də 3-ü məhv olacaq. Bir nəyə çevriləcək inşallah? Köhnə deyətdə böyük nüvə əriyəcək. Və o əmələ gəlmiş hüceyrələrdən, nüvələrdən bir nəyə çevriləcək? 3-ü məhv olub, biri çevriləcək böyük nüvəyə. Bir böyük nüvəyə niyə çevrilir uşaqlar? Çünki artıq bunun bölünməsi nəticəsində, yəni bu birləşdi, düzdür uşaqlar? Və bölündü. Və bunun bölünməsi nəticəsində əmələ gəlmiş nüvə artıq özündə yeni informasiya daşıyır axı. Çünki o özünə həm də başqa bir hüceyrənin genetik əlamətlərini neyib, cəmləyib. Köhnə böyük nüvənin məhv olma səbəbini başa düşdür uşaqlar. Niyə o məhv olur? Niyə o əriyir? Çünki artıq onun yerini başqa bir hüceyrədən yeni genetik məlumatlar götürmüş, yeni nüvə çıxacaq uşaqlar. Əgər belə olmasa, axı bizə nə dedik? Dedik ki, bu canlının həyat fəaliyyətini idarə edən hamısı böyük nüvədir. Və əgər bu qeyd elədiyimiz əlamətlər, yeni gələn əlamətlər böyük nüvəyə keçmirsə, bunun bu cins prosesinin heç bir əhəmiyyəti yoxdur. Aydın mı? Genetik müxtəlif nüvə... Başqa əlamətlər qazanmıyorsa, başqa ikinci fərqdən. Necə? Yəni, ikinci fərqdən, fərqlərindən biri məlumat qazanmıyorsa. Böyük nüvəsinə keçmirsə, bunun birləşməsinin bir əhəmiyyəti yoxdur uşaqlar. Yəni, o elə özünün əvvəlki əlamətləri yenə eləmiş olacaq. Öz əvvəlki əlamətlərlə yaşamış olacaq. Amma burada isə gördüyünüz kimi, axı elə konyugasiyanın üstünlüyü ondadır ki, o başqa fərdlərdən də yeni genetik xüsusiyyətlər götürür və özünün neyini daha da təkmilləşdirir. Mühitə uyğunlaşması, xəstəliklərə davamlılığı və s. neyini artmış olur. Çünki həm də bu eyni zamanda genetik müxtəlifliyin yaranması səbəb olur ki, bu da uşaqlar canlılar mühit şəraitinə uyğunlaşması üçün çox vacibdir. Çox vacibdir ki, bu canlılarda bax belə genetik müxtəlifləşmə olsun. Və ona görə də nə baş verir? Bu əmələ gəlmiş nüvələrdən biri nəyə çevrildi? Gördüyünüz kimi böyük nüvəyə çevrildi. Və böyük nüvə artıq cinsi proses nəticəsində əmələ gəlmiş o birləşmiş nüvədəki yeni xüsusiyyətləri özündə nəyəcək, daşıyacaq. Və təbii ki, uşaqlar bu nüvələrdən biri nəyə çevriləcək? Bir də kiçik nüvəyə çevriləcək. Yerdə qalanlar təbii ki, o birisi, məsələn, biz sizinlə iki qat mayalamadan və s. danışarkən də orada çoxlu nüvələrdən danışmışdıq. Amma hamısı sonda salamat qalmadı ki, düzdür mü uşaqlar? Yerdə qalanlar neyindir? Yerdə qalanlar məhv olub gedirdilər, yadınızda. Və nəhayətdə, bax gördüyünüz, bax bu cinsi prosesin nəticəsində infuz otərlik sayını artırmadı. Çünki baxın uşaqlar nə baş verdi? Çünki iki dənə hüceyrə konyugasiya daxil olmuşdu. Elə iki hüceyrə də olaraq sonda qurtarmış oldu. Amma spiragirdə biz danışında qeyd eləmişdik ki, iki sap, iki çox hüceyrə sap qarşı-qarşıya dururdu və o sapdan çoxlu zigotlar əmələ gəlirdi. Yəni, ikidən daha çox zigotlar və zigasporlar əmələ gəlir ki, hər zigasporda da yeni bir, deməli, bir king şəfə idi. Ona görə də orada zigasporların özünün sayının çox olması hesabına iki çoxalmış oldu. Ona görə də biz spiragirdə buna çoxalma prosesi deyirdik. Bu da isə çoxalma demək, çünki bunun, belə deyək, sayı artıq. Sadəcə çox nədir, cinsi prosesi adlanırdıq bunu. Bu isə nədir uşaqlar? Keçdə bir dənə də zəhmət olmasa deyə bilər ki, səhsiz qırılmış deyil. Nə edeyim, quzum? Mənə böyük nüvəyə necə keçdiyini. Hə, bax, burada gördüyün kimi, üç dənəsi nəyə nədir? Üç dənəsi məhv olur, gedir. Bir dənəsi nəyə çevrilir? Bir dənəsi böyük nüvəyə çevrilir. Çünki böyük nüvə itib gedəcək, əriyəcək, yerini özünün vədiyyətə yeni əlamətlər qazanmış yeni nüvəyə verəcək. Aydın mı? Başa düşdün? Və o bir nüvələrdən də yenə biri nəyə çevriləcək uşaqlar? Kiçik nüvəyə çevriləcək.
Və beləliklə də yenidə əvvəl kimi bir böyük nüvə, bir kiçik nüvəsi olaraq da həyatından eniləcək, həyatına davam eləmiş olacaq. Amma artıq hər ikisi yeniləndilər. Düzdürmü? Yeni əlamətlər yaşamış oldular. Bəs bu şəkil bizə nəyə göstərir uşaqlar? Bu şəkil bizə ixtiyarların əlverişsiz şəraitdə özünü müdafiə etməsini göstərir. Gördüyünüz kimi burada siz nə görürsünüz? Ox istiqamətinə, ox istiqamətinə baxın. Ox bu istiqamətə gedir uşaqlar. Gördüyünüz kimi bu bir amöbdürsə, amöb nə edir uşaqlar? Amöb gördüyünüz kimi əlverişsiz şəraitdə öz yalancı ayaqlarını eləmiş oldu, itirmiş oldu. Və hücrə bütövlükdə hansı formalı? Hücrə bütövlükdə bir girdə bir formalı, dərin bir formalı. Və fikir versəniz, o dərin formanın üzərində başlayır nə əməyə gəlməyə? Başlayır, bax belə, qalın bir örtü yeməyə gəlməyə. Əvvəlcə bu qalın örtü hələ ki burada nədir uşaqlar? Hələ ki burada özünün nə idi? Membranı, qılafıdır. Oldu mu? Amma bu şəkildə baxsanız, siz o qılafın üzərində daha qalın nəyin əməyə gəldiyini görürsünüz. Daha qalın qatın əməyə gəldiyini görə bilərsiniz. Bu qat əvvəlcə bir qat olur, daha sonra o qatların sayı orada üzr istəyəm, artmağa başlayın. Nə gördüyünüz kimi, deməli, bakteriya sporundan burada fərq nədir uşaqlar? Bunu artıq mənə siz deyəcəksiniz. Bakteriya sporundan fərq nədir uşaqlar? Bu sistanın yaranmasında, mexanizmində bakteriya sporundan fərq nədədir? Nə yox, deyə bilərsən? Şəraitdə yaranır. Nədir? Bakteriya spor əlverişsiz şəraitdə yaranır. Bəs sista? Mən bunu sizə şəkillərdə də göstərmişim. Şəkillər. Yadınızdan çıxıb sadəcə olaraq. Gəlin, baxaq, nəyə mən şəkillərdə göstərim. Bakteriya hücrəsi şəklini təsəvvür edin ki, bakteriya hücrəsi. Bakteriyanın bir dənə halqa şəkili nəyə var inşallah? Halqa şəkili nə? DNT-si. Və orada qalın qalın. Bu halqa şəkli DNT-nin ətrafında yaranır uşaqlar. Yazdırdınmı? Qayda qalan hissələr nəyindir? Bəli. Onu gedirdi. Və spor nəyi mühafizə edirdi? Spor sitoplazmanın bir qismi ilə birlikdə nəyi? DNT-ni. Və siz qalın qabıq, yəni sporun qabığı bakteriyanın qılafının daxilində əmələ gəldi uşaqlar. Fikirləşdiniz? Burada isə nə baş verir? Baxın uşaqlar, sistanın qabığı budur uşaqlar. Oldu mu? Sistanın qabığı burada gördüyünüz kimi qılafın xaricində əmələ gəldi. Yəni o bütöv nəyi mühafizə elədi? Bütövlükdə? Bütövlükdə qılaf daxil olmaq həmsə. Bütöv hücrəyə mühafizə elədi. Gördünüz uşaqlar? Fərq bundadır. Əlverişli şəraitdə nə olacaq yenə uşaqlar? Əlverişli şəraitdə. Yenə də həmin o sistanın qabığı həll olacaq, parçalanacaq və deməli amöb oradan çıxaraq sərbəst şəkildə nə edəcək? Sərbəst şəkildə həyatına davam edəcək. Siz bunu infuzoterapiyə də aid edə bilərsiniz. Siz bunu eyni zamanda deməli yaşıl leqlenə də aid edə bilərsiniz. Hamısında mütləq uşaqlar bu sükunət halı olduğuna görə, yəni əlverişsiz şəraitə düşür. Artıq qidalanma imkanları, yəni nə bilim, yaşama imkanları məhdudlaşdığına görə, şərait məhdudlaşdığına görə məcburdur nümayəndən eləsin, sükunət halına keçsin. Sükunət halında isə o nə edəcək? Hərəkət eləməyəcək təbii ki. Hərəkət etmədiyi üçün də hərəkət orqanları nə edəcək? İtirəcək. Və hansı şəkil alacaq? O kürə şəklini alacaq. Çünki sistemlər adətən kürə almadığı dedikdə, yəni belə bir nəzərdə götürmək olar ki, də insan nə nəfəs almır, nə yemək yemir, nə ifrazat eləmir. Bəs bu həyatını sistə dağıldıqdan sonra necə sürdürür? Amma yapaq görsən, insan belə deyək də, ümumiyyətlə belə deyək də, bütün canlı hüceyrlərin belə deyək də, şələr, bazal metabolizma deyilən bir şey var. Bazal metabolizma deyilən bir şey var ki, yəni bu nədir? Özündə topladığı ehtiyat qida maddələrinin hesabına nə etmək? Öz yaşayışını saxlamaq. Aydındırmı? Məsələn, mənim bir orxideyam var, səhləb çiçəyim var. Mən onun qabını dəyişəndə səhvə yola vermişəm və o bitki artıq məhv olmaq üzrədir. Amma hələ məhv olmaq, bir ildir onun kökləri yoxdur uşaqlar artıq. Fotosintez eləyə bilmir. Amma hələ də məhv olub getməyib. Bilirsiniz niyə? Çünki yarpağında nə toplayıb? Yarpağında nə var? Hesabını hər də həyatını neynir? Hər də həyatını sürdürür. Biz sizinlə gücülərdə məsələn pup əmələ gətirməkdən danışacaq. Pupda o qidalanmır. Gücüləri keçmişsiniz uşaqlar? Pupda qidalanmır, düzdürmü? Amma özündə bu vaxta qədər nə toplamışdı? P cisimciklər var, yadırsa qeydilənir şey. P
cisimcikler bir tərəfdən ehtiyat qida toplamaqla məşğuldur. Digər tərəfdən də ifrazat funksiyası ilə məşğuldur yadınızda soruda. Və o pi cisimciklərin toplanan pi-nin hesabına o neyin inşallah? O yaşamını sürdürür. Bəzən BDT, məsələn, zəlzələdən uşaqlar, Türkiyədə zəlzələdən deməli, bir aya yaxın bir müddətdən salamat çıxmış bir insan çıxartmışlar dağıntıların altında. O, həmin o bazal metabolizmə dediyimiz ehtiyat qida maddələrinin hesabına öz orqanizmi neyləmişdi, saxlamışdı. Çünki... Həm bizdə çox kəlmək deməkdir, yəni bu. Ehtiyat qida maddələrinin toplanması mı? Bəli. Ehtiyat qida maddələrinin toplanması, bəli. Haradasa biz bunu çökəlmək kimi qeyd edə bilərik. Amma normal metabolizm zamanı o ehtiyat qida maddələr BDT bizim çox kökəlməyimizə səbəb olmayacaq. Amma əgər biz qidanı həddindən artıq çox yeyirsə, qidamızın tərkibi yağlı, karbohidratlı BDT qidalar çoxdursa, bu zaman təbii ki, biz onun biz nə yeyirik, yeyək, biz nə qədər hərəkət edəcəksə, enerji nə qədər bizə lazım olacaq, biz o qədər sərf edəcəyik inşallah. Yerdə qalanı nə edirik? Yerdə qalanı ehtiyat halına çeviririk və toplayırıq. Məsələn, əgər şəkər belədir, şəkəri biz adətən glikogenə çeviririk, yəni glukozanı glikogenə çeviririk, əzərlərimizdə, qaraciyərimizdə toplayırıqsa, demək, bu artıq daha da çox olduqda, əzərə depolarımız dolub artıq, belədir, qaraciyərdəki depolarımız dolub, biz onu nəyə çeviririk? Bu dəfə yağa çeviririk, həmin şəkəri. Ona görə də karbohidrat yemək çox, yəni unlu məlumatlar zədiyədə, niyə biz kökəri inşallah? Çünki biz o şəkərin artıq miqdarını artıq glikogenə çevirməyəcək, çünki əzərlərimiz də doldu, qaraciyərimiz də doldu. Bu dəfə artıq onu yağa çeviririk və harada toplayırıq? Dəri altı fiqatımızı toplayırıq və nəticədə nə edəcəklər? Nəticədə kökəririk. Hətta daha da ifrat dərəcədə bu olduqda orqanlarımızın ətrafı da başlayıb piylənməyə. Böyrəklərimizin üzəri, ürəyimizin üzəri, qaraciyərimizin üzəri. Bunlar da şahlar sonra bizim üçün nə yaradı? Çox böyük fəsadlar yaratmağa yaradılsa səbəb olur. Aydın mı? Yəni, bütün hallarda şahlar hücrələrin sükunət halında yaşaması üçün mütləq nəyi vardır? Bazal bir belədiyyətdə metabolizması vardır ki, həmin metabolizmanın hesabına onlar sağlamlıqlarını yaşaya bilirlər. Ağac bitkilərin özünü biz, məsələn, gövdədə toplanmış ehtiyat qida maddələrindən danışmışdıq, özəl şualarından və s. danışmışdıq. Düzdür mü şahlar? Və ona görə də baxdılar, yaşamlarını bu şəkildə nə edə bilirlər, sürdürə bilirlər. Belə, bu isə nədir şahlar? Bu isə, belə deyək, gəlin mən bunun yazılarını pozum ki, şəkil sizə daha aydın olsun. Burada isə siz nə görürsünüz uşaqlar? Siz burada dizenteriya amöbü görəcəksiniz uşaqlar. Dizenteriya amöbü görəcəksiniz. Dizenteriya amöbü... Bu parazitdir. Necə? Bu parazitdir, bəli. Bu da, deməli, sarkodinlər sinifinə aiddir, amma bu artıq parazit nümayəndədir uşaqlar. Dizenteriya amöbü nazik bağırsaqda parazitliyə edən, daha doğrusu yoğun bağırsaqda üzrə parazitliyə edən bir nədir? Bir, deməli, amöb növüdür. Dizenteriya amöbü bizə sista halında yoluxur uşaqlar. Baxın, onun sistasına baxırsınız uşaqlar, birə baxın. Onun sistasında neçə dənə nüvə var? Gördüyünüz kimi. 4 dənə nüvə var. 4 dənə. Sistanı əmələ gətirməzdən. Əslində o BDT, baxın, buna baxın uşaqlar. Sista, yəni o əvvəlki, yəni özünün BDT normal həyat fərdində neçə dənə nüvəsi olur? Normal həyat fərdində bir dənə nüvəsi olur uşaqlar. Bir nüvəsi olur. Amma bu BDT sista halına keçdə o nüvələr, o meyöz bölümünə keçdi və nüvəsinin sayı neçə dənə olur? 4 dənə olur. Və bu şəkildə o insana neyini yoluxur? Ağızdan keçəcək udlaq, qida borusu, mədə, bağırsaqlara gəlir və yoğun bağırsağa çatdıqda sistanın neyini uşaqlar? Sistanın qabığı neyinəcək? Həll olacaq. Aydındır mı? Sistanın qabığı həll olur və oradan çıxan nüvələrin hərəsi yeni bir nəyə çevrilir? Yeni bir amöbə çevrilir. Və onlar orada sonra bölümə yolu çoxalaraq neyinəcək? Daha da sayılarını neyinəcəklər? Artıracaqlar. Aydındır mı uşaqlar? Və bu amöb deməli BDT bağırsağın divarındakı bağırsaq divarının ceylərlə qidalandığına görə orada kapilyarların zədələnməsi səbəb olur və qan, deməli, bağırsaqlara qan axması səbəb olur uşaqlar. Ona görə də onun törətdiyi bir tərəfdə mədə bağırsağının pozulması səbəb olur, ishal xəstəyini törədir. Digər tərəfdən də qan kapilyarlarının belədiyyətdə uşaqlar zədələnməsi səbəb olduğuna görə qanlı ishalın törənməsi səbəb olur. Yəni, belədiyyətdə bağırsaqlardan xaric olmuş möhtəviyyət qanla birlikdə xaric olur. Aydındır mı? Çox ağır xəstəyə körədə bilir dizenteriya amöbü. Fikir versəz uşaqlar, onun ağır hallarına baxın, qırmızı ilə göstərilir, baxın uşaqlar. Ağır xəstəyələrdə hətta harada toplana bilir. Gördüyünüz kimi, eyni zamanda hətta ağır ciyərlərə və yaxud da ki, məsələn, qara ciyərə beynə belə neyinə bilir? Beyninə belə gedib çıxa bilir. Aydındır mı uşaqlar? Yəni, daha doğrusu bu dizenteriya amöbü yox, ümumiyyətlə amöblərin müxtəlif növləridir ki, bunlar bax bu şəkildə neyinə bilirlər,
öz yaşamlarını devam etdirirlər. Buna təşə olan foraminiferlərdir. Foraminiferlər nədir? Foraminiferlər bunlar deməli çanaqlı bir hücrələrdir. Yəni sarkodinlər sinifinin, kökəyaqlar sinifinin çanaqlı nümayəndələrdir. Kirək çanaqları olan uşaqlar. Bu isə radiolərlərdir. Yəni o da baxın, bu da siz həm foraminiferləri görə bilərsiniz. Şuan, bax bu gördükləriniz foraminiferlərdir. Həm də eyni zamanda bax belə şüalı şəkildə gördükləriniz bunlar isə radiolərlərdir ki, onlar kirək çanaqları olan deməli qədim kökəyaqlı deməli yəni xarici skeleti olan bir hüceyrəli orqanizmlərdir. Və beləliklə də uşaqlar dərsimizin vaxtı artıq sizinlə bitib, ona görə tapşırıqları saxlayıram. Əsas odur ki, mövzumuzu müzakirə edib qutara bildik sizinlə. Tapşırıqları isə bir nəfəs sizinlə yerinə yetirək. Dərsdə nəyi başa düşdünüz, nəyi başa düşmədiniz? Hər şey aydın oldu mu? Yoxsa o zaman sağ olacaq mı? Sizin suallarınızı yaratmaqda dərslərə gəlməyəsiniz, tapşırıqları işləyərsiniz. Çoxlu məsələ həll edin uşaqlar. Bakteriyalara aid, sonra bitki fəslələrinə aid. Demək, çoxlu məsələlər həll edin. Hansı məsələdə probleminiz yaransa, onu mütləq qrupa atın, müzakirə edin. Yaxşı. Hər birinizə uğurlar arzulayıram. Sağ olun, sağlıqla qalın. Özünüzə yaxşı. Sağ olun, müəllimə. Sağ olun, müəllimə. Sağ olun, müəllimə. Videomuzu artıq dayandıraq. Və o.